sağ ol. Çok güzel. Koyun mən təqdim edeyim səni, kardeşin, küçük kardeşin. Mən sizə bir söz deyim, əziz izləyicilər. İşləyir, işləyir, mikrofonu işləyir. Xalqımın musiqini sevən xalqım. Yəni, Niyamətdin Musayev, bax, çox adam bu mahnını oxuyur da, bütün müğənilər demək, alınmayacaq. Çünki o elə oxuyub ki, məlhəm səsi ilə, avazı ilə, aydın sözlərlə, xırıltılı onun öz doğma səsi ilə, İnsanlara yaxın gələn o səsi. Oxumusan sənə üçün o repertuarından? Oxuya bilmərəm mən. Doğrudan. Əlbəttə ki, oxuyuram. Bəs sən nə oxursan, mən başım çıxıram. Sənin eyvalazın da oxuyursun. Görsən, əlim, çox düz danışır. Dünya sənin, dünya mənim dedikdə, bu pesimizm olmasın. Çünki bir xoş xəbər eşidəndə, deyir elə sən bütün dünyanı mənə deyir. Bizim də xoş xəbərimiz oldu ki, Azərbaycan, müstəqil Azərbaycan, İşgal olmuş torpaqları azad elədi. Bütün dünya bizim oldu. Bütün dünya Azərbaycanın dünyası. Amma çox qəribədir. Sən bunu neçə il bundan qabaq hiss eləmişsən bunları. Şeydə bizim o gözəl torpağımız qalır. Zəngəzur. Zəngəzur. Onu oxuyayım. Bir söz, mən nə demək istəyirəm? Bir söz, Niyamətdin Musayevin çoxları, mən dayındım o kiçik qardaşıyam, özü dədəmin yeri, həmşəriyik biz. Ana sən dənə kimi görsən, yeri yeri yeri. Dənə yox, kimi görsən. Seyirmənistanı gəlirdin yeri yeri. Gürcistan gəlirdin yeri yeri. Nə oldu abala, bu kişi imiş şimdi, haradan sən çıxdın bu yeri? Ağla, valla Ərdəbillidir. Mənim atam da Ərdəbillidir. Yalanlar mən demirəm, he? Şəhsevənlərdən. Bəli, bəsdəşik. Bəs imişli, imişli. Ana imişli gəlmədi, məskunlaşırlar. Atam da gəl, məskunlaşıb burada, anam da özünü soxub o kişi olmuşam dağlı mələsində. Hə, anladım, indi anladım. Amma indi qoymursan, indi anlaşılır. Sözümüdür, ya, davam edin. Gizdən dalımda, gizdən dalımda görmürsün. Mən sizə bir söz deyim, Niyamətdin Musayev çoxları elə bilir ki, estrada janrıdadır da, elə də öyül. Amma Niyamətdin muğam janrından gəlib estrada. Zabıl Səgə oxuyub Niyamətdin. Tamam, radio fond, qızıl fonddadır. Mən ne üçün bu adamın xətirini çox istəyirəm? Özü heç vaxtı, heç kimin dalıca heç də danışmayıb. Mən danışmışım, o yox. Yaxşı efir. Öpürəmanınızı sizə. Sağ ol, əlim əlim. Çox təşəkkürlər, sabahınız xeyir olsun. Hərkəsi sağ ol. Niyamətdin əlimə bir... Azərbaycan vətəndaşı sürpriz edəcək. Biz elə gözəl sözlər açıq elədilər. Hər iki sənətkar, həm Niyamətdin müəllim, həm Əli müəllim. Allah hər ikisini qorusun, ömürləri uzun olsun. Valla, hərəsinin öz yeri var. Bugün sabahımızı çox başqa cürə açdıq, həqiqətən. Sizi gördük, çox sevindik. Ərgiz müəllim, mən bu keçən ay 20-sində, deməli, Vladivostokda oldum. Ulu Öndərin 100 illiyi orada qeyd edirlərdi. Rusiyada, Vladivostokda, deməli, Zeynalov, ya diasporun sədridir, Ramiz Zeynalov. Çox gözəl, ziyalı bir insandır. Mən bu Zəngəzuru oxuyan vaxtı konsula zəng gəldi zalda ki, ağ bayrağı qalxızlar ermənilər. Bütün ruslar, bütün o zalda olan da hamısı, çox millətlər var. Hamısı qalxdı ayağa. Alqışladılar. İnanırsan necə bir alqış keçirdi. Çox gözəl, çox gözəl. Deməli, Ramiz müəllimin bu təşəbbüsü də gözəl. Və dostlar, bugün Niyamətdin müəllim başda olmaqla bizim digər dəyərli insanlar, ekspertlərimizi salamlayırıq. Hər biriniz xoş gəlib, səfa gətirmişsiniz. Gör, nə gözəl insanlarla çıxmışsan. Hamısı belə. Və Azərbaycan Respublikası Vəkillər Kollegiyasının üzvü İkram müəllim xoş gəlib, səfa gətirib. İkram müəllim bizim el aqsaqqalıdır. Çox dəyərli insandır, gözəl hüquqşünasdır, gözəl insandır. Və neçə iki gündə anonslar gedir, nələr oldu, nələr oldu, kim gəldi, kim getdi, kişinin böyük ad günü oldu. Neçə illər idi biz deyirdik ki, ay İkram müəllim, ad gününüzdə bir məclis eləyək, bir yığışaq, biz sizi təbrik eləyək. Nəhayət ki, bu il İkram müəllim bizim sözümüzü eşitdi, gözəl bir tədbir elədi. Orada bizim çox dəyərli insanlar, hüquq sahəsində işləyən çox dəyərli insanlar, hakimlər, ondan sonra müstəntiqlər, ondan sonra da bu sahənin ən dəyərli insanları, o cümlədən də sənət dünyamızda olan gözəl insanlar iştirak elədilər. Sujetimiz var, baxaq. Thank you.
çalışan mənim tamaşaçıların qəlbinə yol tapmağı bacardı. Öpürəm, sağ olun. Həmişə birbirinizin yanında olmuşuq. Həmişə qazandığınız hörməti yavaş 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 ömür addımladıqca siz de xırdalayın aranızda. Azərbaycan xalqının mədəniyyətində nadir bir hadisədir. Bunu hamınız bilirsiniz ki, mən Allahdan bu əziz günümdə deyirəm, ya Rabbi, qurban olum sənə. Sən mənə bundan sonra nə qədər ömür verirsənsə, ona imkan verməni Afaq xanımdan böldüm. Ona ömür bağışlayan, onu yaşatan. Hüküm müəllim, neçə yaşınız olur? Təbii ki, mən bunu deməyəcəyəm. 17. Ha, təbrik edirik. Allah halvanın üstündə. Sən Allah. Bu, nəzərimdən qaçır mikrofon. Halvanın üstündə lazımdır, onu yazmışsınız ora. Kişi neçə idi, gizlədirdi. Yubileydi də, yubiley. Təbrik edirik sizi. Təbrik edirik, can sağ olun, arzulayırıq. Çox sağ olun. 100 yaşınızı qeyd edirik. Xalqımızı sağ olsun, ordumuzu sağ olsun, millətimiz sağ olsun. Dövlət başçımız sağ olsun, dövlətimiz sağ olsun. Böyük, yaxşı gündür. O 75 illiyi mən, yəni, neçə illərdir, mən ümumiyyətlə heç vaxt özümə yubiley eləməmişəm, yaş eləməmişəm. Hiss elədim orada. Amma bəli, birinci dəfədir daha bilirsiniz, hə. Kişilər özlərini yaş eləmirlər. Eləmirlər, bəli. Amma da... Hər özdən maşallah yaş. İki dəfə elə ki, amma daha fikirləşdik ki, bu 75 il nə az deyil, nə də çox deyil. Əlbəttə, az da deyil. Neçə yaşın vardı sənin? Elə 69-da qalmışsan. Az da deyil. Açan soruşuram deyil 69. 74, bəli. Oyan bir 20-si tamam olur, 75-ə girilir. İnşallah. Ona görə sən mənim böyük qardaşımsan, hərdən mənə danlayırsa, mən sənə cavab verməyəcəm. Yo, da. O istəkdən də hamısını sevdim. Yaxşı, bu Əlmir Əliyevdir, inana bilmirəm. Mən gözlərimə inana bilmirəm. Əli müəllimi çox istəyirəm. Mən bilirəm. Mənim qardaşım. Adam istədiyindən pişik balasını yiyir də. Amma zəhər tuluğudur da. Özdə necə dedikləri də həqiqət. Özün şirin tumsan hələ. Özdə həqiqəti deyil. Bu kişi adam var ki, tərəddüd eləyir demək. Amma bu deyir ki, bu belədir. İstəyirsən inci, istəyirsən inci. Bəzən hər həqiqəti də demək olmaz. O düz deyir. Yo, indi deyir də o. Canı, dil açıb, sevimli bir şey mi olur? Eyleşin, heyecan keşirmişse heyecan olmaz bu yaşınızda. Eyleşin. Heyecanlı şu. Heyecanlanır. Heyecanlanır, sevinirim diye. 74'ten sonra değil heyecanlanma olmaz. Bir ayda dözün 75'den sonra. İnşallah sen çatasın. Hay Allah.
35'e. Çok sağ ol. Yani ki 35'də dayandı. Elə bu. Elə 35'də yandı. 35. Yani ki. Adənə 100. Cüt çatasız cüt. Cüt. İnşallah. Cüt tək yox. Mama heç. Çox sağ ol əlimə. İnşallah. Hər bir mamanın arzusudur ki uşağı evdən dənə çıxsınlar. Əli də oynasın. İnşallah o da olar. Deyincəsən Fərmanənin toyunda. Allahın köməkliyi. Sən mütləq orada dava salacaqsan. Elə onu deyəcəydim. Həqiqətən salacaqsan. Yo, mən yanında olacağım, koymaram onu da. Bilirim, kardeş biz deyicem mi olma. Sen ben laf öyle misin deliye? Ben deliyim. Da, toyda dava salam. Ben yazık. Zarfat edirəm. Eksine sülh yaradırım. Sen güzel insansın. Ve aslında toyda dava olan da yadda kalır. El yoksa elə belə keçir. Da bir hadisi olmalıdır da. Ve vallahi ben o kadar sevdirəm sizin kimi insanlar. Məclis quranda, ad günü keçirəndə və biz de orada dəvətli olanda. O kadar Pervane necə enerji dolu bir günüydü. Mən hələ indiyə kimi ad günündə əvvəldən axıra kimi iştirak eləməmişdim. Yeganə sizsiz ki, çox gözəl ad günü keçdi, çox gözəl insanlarla tanış oldu. Çünki səmimiyyət var idi orada. Çox, çox, hər bir şey möhtəşəm idi. Yeməklərdəki necə dadı. Və İkram müəllimin həyat yoldaşı, yeməkdən sonra danışaq. İkram müəllimin həyat yoldaşı. Mənim üçün yemək çox önəmlidir. Bağışlayın, üzr istəyirəm. Mənim üçün yemək çox önəmlidir. İkram müəllimin həyat yoldaşı Sevdə xanım. Çox salamlayırıq buradan, salam Sevdə xanım. Çox gözəl insandır, qızı. Qızı Səidə xanım. Bəli, Səidə xanım. Sonra o mənim çox ürəyimə dəyən, orada mən tanış oldum. Vallahi gözüm yaşardı. Hə, Yaqub Zuluqçunun oğlu. Necə istedadlıdır. Maşallah. Maşallah. Gərək onu gətirəydi. Atilla. Hə, hörmətli qonşumu. Təbrik eləyirəm sizi. Qonşusuz. Bəli, qonşuyuq. Gəlin, təbrik edirəm. 1000 yaşa ginən, biz sevinirik sizdən, fəxr eləyirik. Bugün sizə çox böyük təşəkkürüm var. Azərbaycan Respublikasının xalq artisti, bizim dahi müğənnimiz. Keçidi gördün, hə? Sənətkarımız. Sənətkarımız. Çağır gəlsin, çağır gəlsin. Bəh, bəh, bəh. Bəh, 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 bəh. Buz, bəh, buz. Çağır gəlsin, oynuyoruz. Təbrik eləyirəm sizi. Oynamalıyam da. Mən hər gün bizim böyük sənətkarın mahnısı ilə deməli yuxudan oyanıram. Hamımız, hamımız. Hələ mən ürəyim gedib yıxılmamışam bu boyda böyük sənətkarın yanında. Valla o qədər məni tərif elədi, o qədər danışdıq. Sizə can sağlığı arzulayıram. Siz Azərbaycan estradasının generalısınız. Siz Azərbaycan estradasının günəşisiniz. Hörmətli tamaşaçılar, dünyaya bir də Niyaməddin Musayev bən gəlməyəcək. Gəlməyəcək. Eşq olsun. Biz onu gələcəyini gözləyirik. Biz onu gözləyirik. Bəli, o dahi sənətkardır. Mən sizə öz təşəkkürümü bildirməliyəm. Çünki sizin oxuduğunuz mahnılarla biz böyümüşük. Eləcə də əlim əlim. Sizi də çox istəyirəm. Çox sağ olun. Burada yaxşı fikirləşin ha biraz. Yaraşaydı. Yaraşaydı. Bizim İkram müəllimiz, Niyaməddin müəllimiz, Əli müəllimiz var. Mən orada sakit otura bilmərəm. Mən söz deyim, xanım danışdı, mənim bütün o... İlhamə xanım. Kinolent kimi gözümün qabağında o illər keçdi. Niyaməddin bizim hamımızın o bugünlər, müğənilər nəzərdə tuturam. Toylarda, konsertlərdə oxuduğu mahnılar bu kişinəndir. Əlbəttə. Biləsiniz, ilk ifası bu kişidir. Çünki ona görə ki, ifa etmək olar Amma bu, Azərbaycanca oxuyub mahnıları, doğma dilində. Əsl Azərbaycan melodiyası. Bəsnə. Heç bir orada qarışıq marışıq yoxdur. O səsin içində əgər muğam səsdir sənsə, elə xırdalıqla eləyir ki, o muğam şöbələrə... Bir nəfər var Əlim Əlim, özünü öldürür ki, mən bu kişi ilə nəfəs alıram, bu kişi mənim idealımdır, özünü ona oxşatmağa çalışır. Çox maraqlı insandır. Deyirəm, bəlkə onu da dəvət eləyək. Baxaq görə bu kimdir? Bilmirəm. Ha. Gəl, görə yələ, gəl. Salam, mələyikim. Salam, xoş gəldiniz. Necəsiniz? Sağ olun. Özünü oxşadınız. Baxaq görüm, Yaməddin mərmə. Oxşayan yeri var bunun. Oxşamır, e? Hələ bir balasıdır. Mikrofon götürün, zəhmət olmasa. Üzünüz kameraya dayanın. Siz demək, keçən mövsümün ortasından ta bu mövsümə qədər Zəng edirsiniz, müraciət edirsiniz, o kişi gələndə xahiş edirəm, məni çağırın, mən ondan nəfəs alıram. Buyurun, Niyaməddin müəllim burada. Sizə də çox təşəkkürümü bildirirəm, Elgiz müəllim ki, belə bir şərait qurdunuz ki, mən Niyaməddin müəllimlə görüşüm. Hamısı, Niyaməddin Musayevi sevənləri salamlayıram, hamısını. Onu sevməyən var ki, elə hamı sevindir. Anahtarını salamlayıram, Niyaməddin müəllim.
Ha, indi siz onun fanatısınız. Bəli. Üzüyü də onun üzüyünə oxşayır. Ay Allah. Siz normal həyatda müəllim. Hə? Geyiminə, nə cür nə geyinir, mən elə geyinirəm hər zaman. Ha, ayaqqabı, paltarları. Bir daha baxım alasana. Fəsətləri. Ha, oxşayır. Oxşayır. Ha, sonra. İlk dəfə görürsünüz Niyamətdin müəllim. Niyamətdin müəllim başa düşdüm. Tanıyıram 2016-cı ildə. Tanımaq məsələsi yox, ilk dəfə görürsünüz. 2016-cı ildə görüşümüz də olur, görüşmüşsünüz. Oxumağım var Niyam kimi? Yox. Yox. O gün kündür sizcə. Müəllim, yəni yenə deyirəm, yəni ki, nə cür nə geyinir, mən hər zaman elə geyinirəm. Elə çox elə qıraq yerdə də deyirlər ki, geyiminiz tanış gəlir. Deyirəm, tapın, görün kim geyinir. Tək geyimlə yox da saç düzümündən də oxşat da özünü. Bir saç aqidətçisi olmamışam da. Nə dəxli var? Sən bu kişi fanatısansa, o tamamlayacaqdı. Qaldı ki, üzüklərə gəldikdə, Niyamətdin müəllim küyüzüyü taxır. Mən də küyüzüyü taxıram. Baxın. Necə diqqət eləmişsiniz? Necə diqqət eləmişsiniz? Arada saat taxır, mən də saat taxıram. Arada taxmır, mən də taxmıram. Arada qabaq o, məsələn, bir 10 il, 15 il qızıl bilərziyi taxırdı, mən də taxıram. Onun geyimi nə stildədir, mən də eləm. Nə sənə xoş gəlir bu kişidə, nə xoş gəlir ki sənə? Sənətinin vurğunu olmuşam. Hə, sənətindən dolayı. Dünyaya göz açandan, yəni bir simpatiyam yaranıb. Bu Niyamətdin müəllim mahnılarına demək olar ki, böyümüşəm. Elə əsəbləşəndə də, eləyəndə də, elə ancaq onun mahnılarını dinləyirəm, elə bilin ki, dərman atmışam. Əli ömründə sən fanatın. Zaur Rzayev, mən fanatlarım 1 milyondur. Doğru, belə özünü sənə oxşadan. Özüm mənə oxşadan o Allah haqqı var. Amma belə yox, belə Allah hamısına can sağlığı versin. Yox, oxumaq dedi, oxumaqda deyil. Allah bütün müqəddərlər. Amma bu kişi deyir ki, mən onun kimi saat taxıram, elə adam yoxdur. Çünki mənə kimi geyinib kesinə bilməz ona görə. Mən bilirəm əvvəldən. Sən demək istəyirsən ki, Niyamətdin mənə Niyamətdin nə qədər, Niyamətdin böyük qardaşımdır. O məndən 10 il, 10 yaş böyükdür. Niyamətdin mənim geyimlər yeri gəmişkin çox bahalıdır, marka geyimlər. Niyamətdin indi yox, həmişə bahalı geyimlər. Demək istəyirəm. Ay indi demədin ki, mənim geyimlərim kimi geyinir, Niyamətdin geyinirlər. Mənim geyimimə kimi mənim geyimimdən geyinib. Elə demədin. Yenə bilmədi. Hüseynəğə Adiyev, Akşi. Hüseynəğə Adiyev rəhmətli. Hə. Akif Sulamzadə. Hə. Axırıncı mənə. Bir də ha, Yalçın Rızazadə. Bunlar bizim eyni efirdə biz o vaxt ATV bir dənə etdi, Niyam yadıma gəlir. Dövlətçi. Orda biz seçilirdik o birçilərdən. Birin qarnı belə. Və Zaur Rzayev. Zaur Rzayev qardaşımdır. O da qəşəng deyil. Bəyərdə onda sual vermək istədim ki, Zaur Rzayevin qeymi xoşuma gəlir, oxumağı xoşuma gəlir. Simpatiyam Niyamətdin müəllim olur. Yalan nə deyil. Yalan da olur. Gələn dəfə də Zaur müəllimin fanatlarını dəvət edir. Bəli, çünki... Əli müəllimin fanatı varsa belə də, yəni özün oxşadan belə gəlsin. Sən hala gəlmə, sən hala gəlmə. Yox, gəlsin, siz yapsın. Niyə də yox, niyə də yox. Niyə qoy gəlsin. Bir də sənə sözləyim. Azərbaycan musiqisində bugün siz bilirsiniz ki, ya, barmaq hesabı qalıb insanlar, o Azərbaycan, əsl Azərbaycan musiqisi bilən. İnanın mənə, ondan başda deyənib kişilərdən Niyan, Zaur Rzayev, Əli Mirəliyev, yəni oxuyan da, yəni ki, oxuya bilən. Yəni ki, valla bilmirəm da. Sonra kim yadımıza salaq, sonra kim var? Yox, Əli Mirəliyev, Ağadaş, yox, o kiçiydi bizə. Hə, siz, o yaşdan deyirsiniz. Ağadaş, olay kiçiydi. Bizim, yəni bizim yaşlıqlarımızdan 300 nəfər qalmış. Zaur Rzayev, Niyamətdin Musayev, Zaur Rzayev. Hələ uzun illər inşallah. Yəni nə üçün bunu deyirəm? Allah Taala nə isə saxlayır da, hər şeyi almır axı əlinizdən. Nə isə saxlayır, nə isə verir ki, heç olmasa bu adam acından ölüb ölməsin evdə. Yəni yaşasın, xalqına xidmət eləsin. Əlbəttə. Bax bu deyə qurban olum Allaha, qurban olum xalqıma, qurban olum bizim Azərbaycan musiqisinə. Bəli. Mikrofonla danışın. Tam ki, qeyimləri də təqdim edə bilərik isə. Burada gətirmişsiniz. Bəli, bəli, kasetlərini də, 82-ci il, hamısı, nə aksis materiallar var, hamısını gətirmişik. Maşallah, maşallah. Hə, hə, başla, mikrofonla danış. Paltarlardan başlayaq, Niyamətdin müəllim məsələ. Gəl köməklə, Nahid. Gəl köməklə, Nahid. Rəsul, hə. Niyamətdin müəllimin geyindiyi paltarlar, mən təqdim edirəm sizə. Ona çevir, qardaşım. Təqdim edirəm sizə. Göyçin şal var. Bəli, düzdür. Çox vaxtı ağ köynəklə giyinir. Siz də mən elə. Mən həmçində elə. Yuxarı qaldır, gördür. Belə fanat dünyada görülmür. Göyçin qaraçın şal var, mən giyinir. Düzdür. Ağ köynəklə qalışdır. Ağ köynəkli qalsın. Göyçin şalları belə bir pencəyinə çıxır. Babız, bantiki çıxardı, qırmızı taxır. Hətta taxıb da qırmızı. Ha. Çox gözəl. Taxıb da
hamısını tayt eşiğinə geyindiyi zaman mən də elə geyinirəm. Pensiyayı da həmsin elə. 10 yaş məndən böyük. Maraqlıdır, maraqlıdır. Bəs aksesuarlardan üzüklərdir. Aksesuarlardan bir yaxın lazımsa üzük. Arada saat taxır, ya taxmır məndə həmsin. Keçdiyi kasetlərdir. Bəli. 2016-cı ildə bizim tanışdığımız oldu Niyamettin müəllimlə, zəng elədi, Əli Əsgər müəllimlə, Udarnik ifadəsi, rəhmətə gəldiniz. Heydər Əliyev sarayın arxasında görüşdük, çəkilişə gedirdiniz. Orada tanış olduq. O günə, bu günə arada bayramlarda zəng eləyirəm. Rüstəm. Adı Rüstəmdir. İndi bu, hələ indi tanıdı. Yadınızdan düşdü. Sağ olun. Arada zəngləşirəm Niyamettin müəllimlə. Arada zəngləşirəm. Bayaqdan heç tanış gəlmirdi sizə. Dəyişib, dəyişib. Qabaq deyil, saçı. 2016-cı. Mikrofon ver, siz zəhmət olmasa. Hə, Rüstəm. Yadınıza düşdü, tanıdınız artıq. Rüstəm çox mərfətli bir gəncdir. Ondan sonra həmişə mənim bayramlarımı təbrik eləyib. Sonra anası ilə telefonla danışmışıq. Və mənim sənətimi doğrudan da sevir. Rüstəm musiqini sevən insan. Belə fanatlarınız çoxdur. Var, fanatlar var çox. Amma Rüstəm onların başında durur o fanatlar. Hamısı fana, əksəriyyəti fanatdır. Amma Rüstəm daha da istiqanlıdır. Daha istiqanlıdır. Yaxşıdır. Mən oldu. Salam deyərsən. Çox şad oldum. 2016-cı ildə tanışdığımızda gəldi, sarayın arxasında görüşdük, Heydər Əliyev sarayın arxasında. Ortada bir xatirə bir şəkili çəkdirdi. Həmən şəkili isə burada təqdim edilmək istəyir. Həmən fotonu orada çəkdirdi Niyamettin müəllimə. Həmən şəkildə xatirə olaraq saxlayıram. Çox gözəl. Sürə belə bir plastinkası məndədir. 82-ci il. Mikrofonla baş. 82-ci ilin, bəli, baxa da bilərsiniz Elgiz müəllim. Niyamettin müəllim, burada başqa cür görünür sizə. Neçə il keçib üstünə, 82? Bəli, bəli. Başqa cür necə? Elə bil ki, üzünüzdə indi biraz arıqlanmışsınız, amma burada biraz belə dolusunuz, köksünüz. Hə, deyə bu şəkildə. Bəli, bəli, o şəkildə. Kölül tapdı. Sonra disklərini. Hə, tap. Kaset də gördü, kaset öncə. Əgiz mənim kasetləri. Çox əla, əla, hə, hamısının kasetlər, o vaxtı bunlar necə dəbdə idi, hamının maşınında olardı. Bəli, bəli. Hə, bəli, buyurun. Buyurun, mikrofonu verin, zəhmət olmasın, iki önəm nəsə demək istəyir. Hə, qısara, qısara. Çox gözəl. Əla, əla. Sizlərin sözləri Hüsnü Nəğməkarındır. Sizlə, oxuyanlar ki, oturub baxırlar bizə, müğənnilər. Oxumaq bax, belə olar. Azərbaycan musiqisi budur. Ağzınıza gələni İran notlarında oxuyursunuz. Əy, döyür, bu İran notu vardı burada, özümüz o taydan. Şənbə günü tərifləyirdiniz bir nəfərin. Siz də düzgün oxuyun da. Şənbə günü tərifləyirdin, eyni sözlər onun üçün deyirdim mən. Kimi deyirdin? Nə bilim, adı yaxşı. Zahidə yalvardı ki, işin olmasın. Açıq çıx. Bu kişinin yanında bir dənə insanın sözü olmasın. Əli məlim, məcbur deyildiniz yəni. Çox teşəkkürlər Əli məlim. Hə, can? Bir sualım var, icazə versəniz. Mən Niyamettin müəllimi ilk dəfə görəndə bir çox sevdiyim aktör var. Macar türküdür. Qoyko Mitiç. Nə? Qoyko Mitiç. Qoyko Mitiç. Baxmışsınızsa, Böyük Ay Bürcünün Oğulları kinosu var. Orada böyük bir qəhrəman. Yadınızda deyil, belə aktör. Sizin yadınızda olarmı? O macar filmlərinə baxmıyor. Hə. Bəli, buyurun. O aktör, mən birinci dəfə Niyamettin müəllimi görəndə elə bildim ki, doğrudan insan nə qədər oxşayar bir-birinə. Onun saçı, onun sifəti, onun o sifətində olan cizgilər, o da böyük qəhrəmandır, o macar türküdür. Həmişə mən Niyamettin müəllimi görəndə
O mənim yadıma düşür. Deyirəm Niyaməddin müəllim görəsən onu görüb heç özünü oxşadıqdımı ki o adam mənə oxşuyur. Tanımır, baxmır, macaq. Görməmişəm indi. Yaqın tamaşaçılar bilir mən kimi deyirəm. Çox böyük. Çox böyük. Ya, çox böyük aktyorud. Və dostlar bugün... Ola bilsin ki, bəlkə görmüşəm, bilmirəm indi deyirəm. Aa, İkram müəllim deyən adamın şəkili, aa, necə oxşuyur, ay İkram müəllim. Bu, yo, onun saçı indi belədir. O, sizin canınızı deyək, şəkili gətirdilər ekrana. Oxşuyur. İkram müəllimin bənzətdiyi aktyor. Yo, yo, oxşuyur. Sən hala ya. Düz oxşatmışsınız. Onu, onun. O niyə oxşuyur? Bəli, o. O niyə oxşuyur? Əla, əla. İkram müəllim, sizin oxşatma qabiliyyətiniz həqiqətən də çox gözəldir. Oxşuyur, oxşuyur. Cavanlıqda, bayaq bir dənə şəkil var idi diskin üstündə. Elə bil, odur. Ha, bak onu bak, bayaq ki o şəkil. Bak, baxın, baxın. Hə, bak, bak. Ay, necə oxşuyur. Aa, gözlər necə oxşuyur. İndi o cavanlığı var, ağ varadniklə, ağ varadnikli köynəklə, ağ varadnikli köynəklə. Valla, bunun şəkilini elə Niyaməddin müəllimin kasetinin üstündə vurub yaymaq olar. Ağ varadnikli köynək var, əynində. Niyaməddin müəllimdir. Valla, necə oxşuyur. Amma gözəl aktyor. Bak, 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 bak. Aa, bak, bu birisi, bu birisi şəkildəkini oxşuyur sizə, hə. Gözəl, çox gözəl. Bilgis müəllim, amma mənə elə gəlir ki, Niyaməddin müəllim ondan daha yaraşıqlıdır və Azərbaycanın... İndi biz dedik ki, bəli, mənə elə gəlir ki, Niyaməddin müəllim, biz sağ olsun, elə gəlir. İlham Ağanım, o aktör dünya tanınmış bir... Siz də dünyada tanınmışsınız. Siz də dahi... Çox simpatik bir insandır, çox. Ay, Niyaməddin müəllim. Qəhrəman. Niyaməddin müəllim, sizin bir gözəl mahnınız var. Bütün mahnılarınız gözəl, lirikada. Qərənfil güllər. O mahnı mənim ürəyimdə deyirsən eşkinə inanım sənin, bütün ümidimi sənə bağlayım. Bu mahnını həm imkan verində, Əli müəllim, siz danışanda mən də qurban olsun, mən danışıram axı. Siz mahnının həm söz yazarısınız, həm də musiqi müəllifisiniz. O qədər xoşum gəlir, bütün günü inandırımsınız, sizin repertuarınızı, işim, gücümü qoyuram, sizə bir vaxt ayırıram, qulaq asıram. Allah sizə ömür versin. İrəm ağa, mən şair deyirəm. Amma yazırsınız. Ayıb eləyirəm, hərdən dəndik sözləri... Yazırsınız. Çox gözəl yazırsınız. Şair bambaşqa. Çox gözəl. Sözlərdir də, belə yazılır. Niyam, yadıma gəlir Cahangir, Cahangir qaçaq nəbin çəkəndə kim olsun. Ancaq Niyamı gördü o şeydə, o səsdə. Qaçaq nəbinin, o nədir o mahnısı, yadımdadır. Həcəli özü. Anama deyil. Yo, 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 anama deyil. Baba, anama deyil. Hekayesini. Qaşaq nəbitdə o. Bəli. Qaşaq nəbitdə. Afları yəhərləyin. 84-cü ildə. Bəli, bəli. Mən nə demək istəyirəm? Orada bir epizod oldu. Cahangirin heç bir adam deyə bilməzdi ki, Cahangir çox vaxt mahnıları İslam Rızayevi verdi. Amma burada o roldə, o səsdə Niyamı gördü. Aydındır. Vətəndaşlar qəbul edin. Gəlin, xanımlar, dəyənimlər orada. Gəlin siz, qara paltar giyinən xanım. Rubabə oxşuyursunuz, Rubabə Muradovaya. Ya da bacısına. Elə bildim, rəhmətlik. Qadınla... Tahirə. Tahirə, hə. Tahirə bir gün məndən incidir. Əyləş. Aida xanım. Adilə. Adilə. O, sevdiyim adı. Adilə. Hə. Allah rəhmətsə, Həsən Turabov. Bir də Şeyx Əbdül dəvət eləmişdilər mən. Bir o anama deyil bu idi. Sonra bir də Həsən Turabov dedi ki, biz aşıq çağırmayaq, oxuya bilərsən, nəbinin əlində sazdır. Aşıq kimi oxuya bilərsən mi? Belə baxdım, dedim, oxuyaram. O türklər də oxuyur, eşitdiyiz, türklər də oxuyur onu. Filmlərində də onu istifadə elədilər. Amma türk oxuyur. İcazə aldılar sizdən? Yox, təbii ki. Ola bilər. Hə, almayıblar sizdən icazə, eyb yox, halal xoşlar olsun, qoy oxusuna. Mən o nəbinin bığları eşmə-eşmə deyib. Onu mən aşıq kimi oxudum. Qadan alım, bələn alım, ay qaşaq, nəbi, abar hey. Amma çətin janrda oxumaq, o janrda oxumaq çətin. Aşıq məsələsi sizin sahəmiz deyil. Yox, yox, mənim sahəmiz. Sizin sahəmiz. Ondan sonra anama deyim, bu gəlir. Hə, çox gözəl. Demək... Qadın Məmməddə mən o Cahangir Cahangirəm etməzmədim. Bəli. İrəhmətli Həsən Dədaşovla. Mən çağırmışam Həsən Dədaşovla. Köyündə kişilər niyə irəhmətlik deyir? Niyə köyündə kişilər irəhmətlik deyir? Rəhmətlikdir də. Hamı irəhmətlik deyir amma. İrəhmətlikdir, bizim aksiyyət deyilədir də. Babam belə deyir, irəhmətlik deyir. Ay Adilə xanım, necəsiniz? Sağ olun, yaxşı olun Əlgiz mənim, çox sağ olun. Allah siz var eləsin. Rubabə xanımın başını oxşatdı, ve sizi Tahirəyə. Rəhmətlik məndən öldü. Ola bilər, adam öldü bu yaxında o.
Bir günlerim verilişdə məndən inci... Ay, ne şöyle deyirsən Ali, sən yenə başladın. Mən nə dedim ha kişi? Mən də ölməliyəm də. İndi sən ölməlisən. O məndən böyüdü axı, çox böyüdü. O Allah bilər. Öyle bir yaşı yok idi. Yok, böyüdü, böyüdü. Nəsə? Allah rəhmət eləsin. O məsələ bir əhəsə, bu boyda vurha-vurna hadisələr başlayır, yenə başlayır. Mənim özümki de. Erdemli kızı diye, ama ölmelidir de, ben de öleceğim ya. İntiliz adam diye. Yaxşı, ay Allah, ay Allah. Ali. Bak çatıyım. Psikolog buradadır. Nailah Hamad xayiş eləcək, nevrolog baxış keçirəcək bugün ona. Deyirəm ki, bu rəhmətə gedəndən sonra alimlər yığışacaqlar, bunun başını qoyacaqlar ortaya. Oyunu çevirecekler, bu oyunu çevirecekler. Ve netice olacak öcü lazım değil. Mişoppa. Yox ha, ne danışsan? Ne danış? Sen başın. Yaxşı başdı, mən deyim. Demek, nasıl danışırdım, yanımdan çıxdı. Tahirədən danışırdım. Demek, gəlib verilişə, obrazda yaradı, başında çalma, belə filan. Mən Ziyalı xanım kimi də, Ziyalı xanım deyim, mənim sözüm yox. Nəsə, məlum oldu ki, verilişin geçişatı zamanı bu yaslara gelir, mərsiyə deyir. Bunun işi budur, mərsiyə deyir. Dedi, Elgiz müəllim. Mən deyir, məclisə girirəm, bu danışır da, xanım danışır. Məclisə girirəm, ölünü deyir, elə ağlayıram ki, köydə deyir, qanatda, quşlar deyir, qanat salır deyir. Belə deyəndə qayıtdım ki, vay, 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 vay. Dedim, siz çox, çox, naxaq belə iş görürsünüz. Dedi ki, belə baxdı mənə, dedim, siz insan ölüsünü itirib, cəmaat ora yığılır ki, ona təpər. Versin, məsəl üçün, həyam olsun ki, abla fikir eləmə, həyat davam edir. Düzdür mü? Biz yasa niyə gedirik ki, canından ilə? Təsəlli verdik ki, məsəl üçün, ola keçmiş olsun, belə, elə, şey, möhkəm ol. Sən gedirsən, sən gedirsən, o yas yiyəsini görsən, nə halə gətirirsən ki, deyir ki, deyir, elə deyir, şüvən qopardıram ki, göydə deyir, quşlar qanat salır, deyir. Mən nəsə bu sözü dedim buna, dedim, sən nahaq belə şey edirsən, sən dedim, belə şeylər eləmə. Çünki onlara pis təsir edir, ölü yerlərini, yazıq deyil olar. Ha, o sözdən sonra illərlə məndən küsmə oldum. Danışmadım mən ki, sən niyə bunu mənə dedin? Sonra oturdu fikirləşdim ki, axı bunun sənəti budur da. Mən bunu niyə dedim ki? Nahaq... Rozaxanlıq soru elədi, axırda elədi. Ben de axır ki... Yaxşı müğənilə axır Rozaxanlıqdır, bilirəm. Mən sən neş eləmişsən Rozaxanlıq? Mən müğənilə döyürəm ki. Nəsən bə? Bəli, mən qərar verindən olar. Gənibiyəm olarım. Xoş eləyirəm. Axır, son qərarınızı deyil də biz işimizin. Mən sənə bir də söz deyim. Mənim yadıma gəlir, niyəm də tanıyır. Əşrəf vardı Şuvalanlı bizim rəhmətli klarinet ustası. Əşrəf, Əşrəf. Avar etmişdi öləndə. Həc baba yoxdur bizim Həc baba. Bərəkət haqqı Elgiz. Bir dənə əlin qoydu qulağına qəbr üstündə. Bir dənə yasın dedi orada. Hamımız irili xırdalı başladıq ağlamağa. Bərəkət haqqı, bax. Anamın qəbriysin, bir sənətə, baxdım belə mən bunu, bu muğam oxuyan, necə dedi, deməli dərvişliyi bacarırlar. İndi bəzi müğəllilər keçib dərvişliyi biləsən. Deyirəm, indi sən də götürəydin, öyrənəydin onlardan, indi bax yaslara gedib dünyanın pulu. Biz səradan sonra qaldığımız yerdən davam edəcəyik. İndi mənə deyirlər, bu dəqiqə davam eləyir, Allah göstərməsin. Bizim Afətin evi yanır. Necə? Afətin evi yanır, Afətin, bizim Afətin. Aaa! Ay aman, can, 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 yazıqdır. Kızın evinə günə düşüb yazıqdır. Görən nədən? İşdən indi zəng gəliblər ki, bəs evin tüstülüyür. Oooo, yazıq uşaq. Hacı. Buradaydı. Bu dəqiqə zəng gəliblər ki, bəs qonşular ki, bala. Vay, evindən tüstülüyür. Şey, söndürüblər yazıq qız. Burada oturdur, o qırağını çəkir, gətirir efendim. İndi deyil, Fövqəladə Hallar Nazirliyinə əməkdaşları oradadır. Təyin eləməyə çalışırlar ki, bu nədən yanıb, yanğın nədən başlayır. Tələs-tələs çıxırıb, qazı qoyub açır. Birazdan qoşarıq, hə. Allah özü kömək olsun, yazıq qız. Demək, Adilə xanım,
demek nedir sizin ixtisası? Mən birinci sizə, sizin kollektivə, gözəl həkimlərimizə, müsiflərə yetinə salamlayıram. Hamısına hoş gəlmisiniz deyirəm. Mən keçən sezon, siz sezona getməmişdən qabaq. Sizin ixtisasınız nədir elə onun? Adilədir. Yox, adınızı deyim, ixtisasınız, sahəmiz. Mən metroda işləmişdim, hal-hazırda təqaüddəyim. Nə gözəl, metroda işləmişsiniz. Neçə il? 48 il. Əmək veteranı. Yox, metroda ancaq sürənlər işləyir bəyə. Qadınlar bu sahə şey sürür, kişilər qabır. Yox, yoxdur, hal-hazırda metroda tək bir qadın var, o da Cavan, Aygün adında Cavan qızdır, işləyir, amma əksərən kişilər işləyir. Mən ailəliyəm, 66 yaşım var, 2 oğlum var, yoldaşımı 1-ci Qarabağ vaxtı itirmişəm. Orada, hə. Müharibə vaxtı, nəsə rəhmətə getdi, qazı. Tək uşaqlar böyüdü. Böyüdü, böyük oğlumun 42 yaşı var, balacamın 38 yaşı var. Yox, sonradan ailə qurdunuz yenə? Yox. Hə, qurmamısınız. Demək, Nailə xanımdan bağlı... Mən ailə qurmamışam, yox. Çünki mən, Əlgəz, mən ailə qurmağa vaxtım da olmayıb. Çünki uşaqlarım balacaydı. 92-ci illəri də yoldaşım rəhmətə gedəndə. O vaxtı ancaq... Belə, ancaq çalışırdım ki, haricisi işləyib. İşləyirdim, zavudda işləyirdim, sonra bağlandı. 20 dəyişdim, ora getdim, bura getdim, yəni boş qalmadım. Mənim 48 ildə bir gündə boş trudavoyumda yer yoxdur. Siz təşəkkürə gəlmişsiniz. Bəli, mən Nailə xanımı təşəkkürə gəlmişəm. Mən Nailə xanımı sizin verilişdə gördüm, sizə müraciət elədim. Mənim problemlərim var idi, sonra gəldim, sağ olun, siz yönləndirdiniz, Nailə xanımı qəbul elədi. Yoxladı, MRT elədi. Mənim də başımda işimik ocaqlar var. Yəni, onunla əlaqədə yuxsuzluq var, yaddaşısı var, qan devranı var. Bir kurs mənə müalicə yazdı, elədim. Sonra təkrar yeni gəldi müayinəsinə. Məni qəbul elədi, təkrar yeni müalicələr yazdı mənə. Mən də özümə borc bildim ki, gəlib sizin verilişinizdə Nailə xanımı təşəkkür edir. Nəticəsi necədir? Var nəticəsi? Özü necə hiss edirsiniz? Bəli, var. Hələ müalicələrimiz gedir. Biraz... Bu elə xəstəlikdir ki, biraz müalicəsi uzun gedir. Mən ümidvaram ki, Nailə xanım mənə sağaldacaq. İnşallah, yəni hər hal, hər zaman mən ona təşəkkür edirəm. Allah ona can sağlığı versin. Amin, amin. Əlgiz mənim, sizə də Allah uzun ömür versin. Verilişimiz davamlı olsun. Siz olmasanız, mən evdə oturmuşam, nə bilirəm, Nailə xanım var, can klinikası var. Sizin verilişə biz gözəl həkimlərimizi tanıyırıq. Həm çolaq Əlgizim. Nailə xanım var, həm də Nailə xanım. Kimin də problemi var, kimin... Harası ağrıyırsa, o saat sizə müraciət eləyirlər. Nailə xanımadır. Bəli, gəl, sən də gəl, tez-tez gəl sən də. Ona görə mən hər kəsə, kimin nevroloji problemi var, kimin də problemlər varsa, hökmə Nailə xanım müraciət eləsin. Getdikləri yer Nailə xanımdır. İləyim ağrıyır bu oğlana, ay Allah, bax, üzü necə gülür. Bu oğlan çox belə, nətər deyərlər, istedadlı, çox ondan sonra belə, ey... Yüksək səviyyədə təhsilli bir oğlandır, Sadiq. Bu uşaq günlərin bir günü nə hadisə baş verirsə, əli, bax belədir. Bütün günü baxır hamının üzünə, bax belə gün, hə. Elə ürəyim ağrıdır. Ana da, dünən nənəsi gəlmişdi, anası, hamısı, elə ağlayırlar, elə ağlayırlar. Gül kimi də uşaqdır da. Bax, bu vəziyyətdədir. Ay Nailə xanım. Bilinmir. Vallahi, bu ya məhlədə düşüb. Bunun demək, bacısı sarılı xəstəliyindən dünyasını dəyişib, ondan da ki, amma üstündən çox keçib. Yəni, bu hadisədən sonra ola bilər, bəlkə də stres yaşayıb mı? Ya deyil, məhəllədə, deyil, həyətdə düşüb, kimsə uşaqlardan bunu qorxuzub, bax, qorxu çox pis şeydir, bax, belə şeylər eləmir. Hərdən bu sosial şəbəkələrdə, o gün görürəm ki, qadın zibil atır, deyə zarafat edirlər. Zibilin içindən, zibil yeşiyin içindən. Bir dənə belə eybəcər bir maskalada çıxır belə qadının qabağına. Yazıq qadın, əksimə tutur, necə qorxdu. Gəh ilan atırlar insanlarsa. Belə şey olar. Qorxudan insanlar xəstələr, şəkər tutar. Belə şeylər eləmir, sosial şəkər. Elə mən telefonda baxıb özüm qorxdum, eydim, ay qışqırdım. Qadın ki, açdı ki, belə zibili açın, oradan necə çıxdı belə. Yəni, belə şeylər eləmək olmaz. Başqa ölkələrdə o zarafatları eləyirlər, biz oradan görürük. Təkrarlamaq lazım deyil. Amma bizim psixologiyana, onların psixologiyasında çox bir fərq var. Biz qorxaq, onlar qorxaq. Biz çox həssasıq. Hə, o baxımdan. Doktor, bir dənə soru verəm. Bizim ailələrimiz elə deyil, həkim deyiləm. Aydındır. İndi Ayxan, tapa bilmədiniz də uşaq nədən oldu, hə belə? Mikrofonu yaxın tutun. Qəfildən oldu. Sonra nə edir? Ancaq bax, əvvəlinə baxın, uşaq yazın. İdmançı özdə olub, diplomları var uşağın.
21 yaş. Bir dənə mən sual verim Elgiz müəllim. Çox xahiş edirəm. Sözüm yarımçıq qaldı. Deyirlər ki, güya bəzi gənclərdə bəzi 21-22 yaşında belə bir xəstəliyə əmələ gəlir. İndi mən Hipokratın əmsi qızı deyiləm. Tibbi terminlərlə danışım. Siz yaxşı bilərsiniz. Belə bir şey varmı tibbdə? Və yaxud da deyirlər nəslində, səcərəsində belə bir şey olur. Onu da eşitmişəm. Mənim profilim sahəm həkim olmadığıma görə xahiş edərdim hörmətli. Sizdə yoxdur nəslinizdə İlham ə? Şəcərəmizdə. Yox, yoxdur. Şükür. Qohum əqrəbədə də yoxdur belə şeylər. O düz deyirsən, o şəcərədə olur. Əslində o 7 arxa dönəm. Bir 7 arxa, Aysa, məndən çox yaşayacaqsan. Ondan da eşidirik. Doktor danışsın. Buyurun. Öncəliklə çox təşəkkür edirəm. Və ilk növbə ilə gələcək olsaq, Adilə xanımdan başlayaq. Adilə xanım, keçən sezonda təhvil almışdıq, aksiya çərçivəsində müayinələrini, müalicələrini etdik. Həm yuxusuzluq problemi vardı, həm də xronik işemik ocaqları vardı beyində. Və bu xronik işemik ocaqlar kiçik-kiçik insult ocaqları deməkdir. Bu, düz Adilə xanımda həm yaddaş problemləri yaradırdı, həm onun əlavə olaraq depressiyası da var idi. Bütün bunlar hamısı düzdür. Qısa bir müddət ərzində müalicə etdik və mən burada qeyd etmək istəyirəm bu xronik işemik ocaqlarla bağlı olaraq. Bu, kiçik damar xəstəliyi adlanır tibbi olaraq və bu, mütləq bir şəkildə risk faktorları müəyyən edilib, müalicə edilməlidir. Çünki bu kiçik işemik ocaqlar olan xəstələr adətən böyük bir insult keçirtmə riski daşıyan insanlar olurlar. Və Adilə xanımda da biz risklərini müəyyən etdik və uyğun müalicəsini başladıq. Və digər nevroloji xəstəliklərin əksəriyyəti kimi müalicəsi uzun müddət davam edəcək. Amma sağalacaq. Bəli, əlbəttə. İnşallah, alqışlayaq. Artıq sağalmağa başlayır. Adilə xanım, təbrik edirik, yaxşı olacaq inşallah. Ürəyim, Allah sizə can sağlığı versin. Allah yoldaşınıza da rəhmət eləsin. Buyurun, yola sağlıq sizi. Nailə xanım, gəlin oturun bu ailənin yanında, xahiş edirəm. İndi bu oğlanla bağlı deyin, sual verin, görək bunun nətər olar, necə olar vəziyyəti? Sadiq, oğlanın adı. Sadiq, xoş gördük. Neçə yaşın var sənin? Bu nədən sonra belə oldu? İnfeksiyon bir xəstəlik keçirdi, ardından başladı bu şeylər. Yoxsa baxdınız ki, övladınızda get-gedə yavaş-yavaş... Böyük ehtimal ki, yəni müayinə edib baxmaq lazımdır əlbəttə. Ola bilər, yəni nitqi də tutulduğuna görə mən deyirəm, böyük ehtimal ki, beynin iltihabi xəstəlikləri var. Onlardan sonra bu yarana bilir. Ona görə yaxşı olar ki, ətraflı bir şəkildə yoxlayaq. Təmiz nitqi də tutulub, elə? Danışa bilmir də, tam danışa bilmir. Danışır, amma eşitmək olmur səsin. Bə, deyə bilmir. Yox. Ancaq telefonla yazır mənim. Ancaq gülür insan mənim. Bilirsə, Elgiz, o deyirlər ki, doktor, o anlayır bizdə. Stresi stresslə çıxardırlar. Yəni, nətər, ruslarım bir misal, ha? Eşitməsi necədir? Eşidir. Zaman verər. Buyurun, doktor. Bu stres məsələsinə gəldikdə stres bəli bir çox xəstəlikləri başlada bilir və yaxud da gedişatını pisləşdirə bilir. Stres zamanı çünki bizim stres hormonlarının qanda miqdarı yüksəlir və bu da ani bəzi xəstəliklər, məsələn, eşitmişsiniz yəqin, filankəs stres keçirdi, əsəbləşdi, beyninə qansızdı və yaxud da işemik insult keçirdi və yaxud başına hava gəldi. Bütün bunlar üçün təbii ki, həmin insanın risk faktorları olur. Sadəcə, həmin dönəm stres hormonları yüksəlir və bunun ortaya çıxması üçün bir şərait yaratmış olur. Stres hər... İndi biz kömək edə bilərik bu oğlana. Öncə müayinə edək, xəstəliyin nə olduğunu aydınlaşdıraq və ondan sonra mən nə edə biləcəyim deyirəm. İnşallah, qəbul edirik. İnşallah, yaxşı olar. Mən sizə deyim ki, bax, bir dənə də belə buna oxşar bir xəstə gəlmişdi bizim yanımıza. Sonra evləndi oğlan deyəsən, həmin deyəsən. Oğlan da evləndi, qız da evləndi be. Qız gəlmişdi yer rayondan. İnşallah, ay Allah. Zeynəb, yadınıza gəlir. Aa, evləndi. Onu göstər, o qızı ərə verdilər. Nailə xanım necə bunu müalicə elədisə? O qızı, sabah vaxtda biz danışacaq. Mən məhdəl qaldım, ey. Nailə xanım, qəbul edirik. Bəli, qəbul edirik və indi keçək sualın cavabına. Bizə, bəli. Qeyd etdiniz ki, siz bəlli bir yaşdan sonra, belə başa düşdüm, yeniyetməlik, gənclik çağında nəzərdə tutursunuz ki, bir insan birdən-birə davranışları dəyişir, başqa bir insana çevrilə bilir. Bu müəyyən ruhi xəstəliklər var. Adətən həmin xəstəliklər yeniyetməlik çağında, ilkin o gənclik dönəmində başlaya bilirlər və əksəriyyəti də genetik keçişdə olurlar. Bir də Nailə xanım, sizə bir dənə, illər deyə bu sual məni narahat edir. Bizim qonşuluğumuzda çox tərbiyəli, əlaçı, məktəbi qızıl medalla qutarıb, Universitetin hüquq fakültəsinə girən bir oğlan var idi. Çox da belə, necə deyimi, elmin bütün sahələrindən bilirdi. Birdən-birə bu uşaq belə bir bəlaya, xəstəliyə tutuldu.
O yolda da gedəndə gülə-gülə gedirdi. Bax, mən indi həkim deyiləm də, müəllim ailəsində doğulmuşam. İndiyə qədər məni narahat edir ki, görəsən o uşaq niyə o vəziyyətə düşdü? Ruhi xəstə olub, ruhi xəstəyə çevirib. Birdən-birə, Elgiz müəllim, o qədər... Bir ağlayanları müalicə eləmək olur, rahat olur. Amma kim ki gülür, ha, onun ki çox çətin olur. Gülürdü, İndiyə qədər o məni narahat edir. Nədən qaynaqlandı bu? Aydındır, indi bizim bu elmi, biliriz nədən xəstəlikdə tutub yazığı. Bir sadəcə depressiyadan olmaz. Depressiya qeyd etdiyim kimi, ya bu xəstəliklər, yəni ruhsal xəstəliklər nəzərdə tuturam, əksəriyyəti genetik keçişdə olurlar. Yəni bir araşdırdığımızda əksəriyyətində bizim genetik keçişdə olurlar. Bizim dəyərli Nailə Ələkbərova, uzman nevroloq, Türkiyə Ege Universitetinin nevrologiya üzrə uzmanlıq təhsili alıb, Amerika Birləşmiş Ştatları Minnesota Universitetində nevrologiya üzrə uzmanlıq üst təhsili alıb. Bizim çox dəyərli Nailə xanım Can Klinikasının baş həkimidir. Bütün nevroloji problemlər olan insanların üzünə qapı açıqdır, çox dəyərli və çox peşəkar həkimdir. Rayona gedəcək, doktor? Rayona gedəcək, sadəcə Medlife klinikasına gedirəm və 17 dekabr tarixində təkrar qəbulumuz olacaq. Həm uşaqlar, həm böyüklər nevroloji xəstəliklərindən bağlı müraciət edə bilərlər. Əlaqə nömrələrini ilə mütləq öncədən qəbula yazılmalarını tövsiyə edirəm. Bir də bizim onlayn konsultasiyalarımız var. Kim ki, ümumiyyətlə xəstəxanaya gələ bilmir və yaxud da ölkə xaricində yaşayırlar. Bu insanlar üçün onlayn konsultasiyalar da edirik. Nömrə 050-828-45-45. 050 bu onlayn üçün. Bu onlayn üçündür. 050-828-45-45 və belə ümumi... Demək, doktorla əlaqə 051-684-54-15 Nailə xanım can klinikası. Və bəli, mən bildirmək istəyirəm ki, ümumiyyətlə, nevroloji xəstəliklər bütün ölkələrdə, xüsusilə inkişaf etmiş ölkələrdə gedərək sürətlə artır. Bunlar insultlardır, bunlar epilepsiya xəstəliyi, yaddaş azalması ilə gedən hərəkət pozulmaları qrupundan olan degenerativ xəstəliklərdir. Ona görə də nevroloji xəstəliklər üzrə bizim beyin çəkapı var, insult çəkapları var. Bundan hər bir sağlıqlı insanın keçmələrini tövsiyə edirik. Bəli, önəmli olan nevroloji xəstəliklərin ilkin mərhələdə aşkar edilməsidir və risk faktorlarını müəyyən edib onlara qoruyucu müalicənin başlanmasıdır. Əla, çox sağ olun, doktor qəbul edir, sizi üz-üz güləcək. Mən inanıram Nailəyə. Nailə xanım həqiqətən çox güclü mütəxəssisdir və Amerikada qutaran, Türkiyədə uzmanlıq dərəcəsi alan bir həkimdir. Ona görə ondan oynası yoxdur və inşallah hər şey yaxşı olacaq. Evləndirəcəksən oğlumu da gələcəkdə. Buyurun, yola sağlıq sizi. Bizim çox dəyərli fizioterapevt Gülnar Əhmədli. Gülnar xanım demək nə elədi? Görürsünüz, neçə vaxtı yoxdur. Gülnar xanım peşəsini artırmaq üçün Türkiyəyə ezam olundu və orada daha son tübbün son yenilikləri, o metodlar öz sahəsi ilə bağlı, fizioterapiya ilə bağlı mənimsəyib. İnşallah daha peşəkar, peşəkarlığın peşəkarlığı şəklində insanlara xidmət göstərəcək. Demək, hansı xəstələrdir bizim əsas sahəmiz? Kifoz. Əgər, hə, ilk olaraq sizə təşəkkür edirəm. Deməli, bizdə əsasən uşaq və yeni yetmələrdə uşaqlarda olan bu onurğa əyriliklər var. Skalyoz, kifoz, qamət pozulmalarıdır ki, bununla bağlı, belə deyim, haradasa 15-20 gün ərzində demək olar ki, dərəcəsindən asılı olmayaraq, amma bir kursla yox, bir neçə kursla demək müalicələrini həyata keçirir və dəfələrlə də bu tipli pasiyentləri biz qəbul edib, təhvil vermişik sizə. Qaldı ki, bayaq söylədiyiniz bizim bu kursla bağlı, bizim ixtisasımız fizioterapiyadır. Əsasən də boyun bel yırtıqları, osteoxondroz, protruziya, yəni boyun bel ağrıları və oynaqların degenerativ xəstəliklərindən əsas da dizlərdə olan yaşlı qadınlarımızda artroz problemlərdir ki, bunların fizioterapiya ilə, müalicəsi ilə məşğul idiq. Amma bəzən olur ki, istər rayon xəstələri, yəni gəlib, məsələn, 10 gün, 15 gün bu müalicələri ala bilmirdilər və uzun müddətli ağrı kəsicilərdən istifadə edirlər. Elə pasiyentimiz gəlir ki, bəzən 3 il, 5 il aralığı ilə müxtəlif steroid və yaxud da qeyri-steroid iltihab əleyhinə, yəni ağrı kəsicilərdən istifadə edir və bu da mədə bağırsağın sıradan çıxmasına gətirib çıxarır. Amma regenerativ tip dediyimiz daha yeni müalicə üsulları var ki, oynaq daxili və yaxud da onurğa ətrafı inyeksiyalar, yəni iynə şəkildə bəzi preparatların və yaxud da preparatlar yox, məsələn, PRP dediyimiz yalnız öz qanımızın plazma hissəsinin köçürülməsi və yaxud da oynaq daxili hialuronsal
hialuron turşusunun köçürülməsiylə 1-2 və yaxud ən uzağı 3-cü inyeksiyadan sonra tamamilə ağrılardan belə deyim də yaxa qurtarmaq mümkündür. Bugün bunları biz həyata keçiririk. Kəpəz klinikasında yüksək səviyyədə bərabərə gedəcəyik. Hələ ki rayon qəbullarını planlamırıq vaxtdan dolayı, amma üzü qışa tərəf bəlkə gəlin kəpəzə. Yenidən fizioterapevtimiz bizim çox dəyərli Gülnar Əhmədli, bütün show biznes əhlini, yəni bütün deyəndə belə pis çıxmasın, ən çox, əksər deyək ki, ən çox tanımış insanların fizioterapevtə ehtiyacı varsa, onlar Gülnar Əhmədliyə müraciət edirlər, o da onun peşəkarlığından irəli gəlir. Biz ayrıca sizin üçün onu yığmışıq. Gülnar Əhmədli hansı tanınmışlara kömək edib, onları ayağa qaldırıb, onlara nətər deyilə sağılmasına rəvac verib. Allah ona can sağlığı versin, nömrəni yazın, 051-525-525. 17-17, 051-525-17-17. Alqışlayaq ki, dəyərli həm Nailə xanımı, həm də Gülnar xanımı. Keçiz alacaq, indi obri həkimlər, Ülviyyə xanım, işıq deyilə bilir, maşallah, maşallah. Bu qədər peşəkarlıq, necə fəxr eləyirəm mən bu insana, Elşad da ki, Elşad dünyada artıq tanır, hə? Gözə gələr. Hə, və demək, Diana, gəl. Diana, gəl. Bax, bu qız neçə vaxtı? Anasınla bir yerdə çox məbul, mədul. Məbul, çox səndədir. Məqbul yox. Yox. Mədur. Mədur, hə, mədur durumda. Azərbaycanlılar da var, mədur vəziyyətdə idi. Çünki qız hamilədir, qız 5 aylıq hamilədir, qız həyat yoldaşını istəyir, müraciət elədi bizə ki, siz belə baxırsınız, mənim yadıma düşdü, ürəyim gelir də, o qədər gülürəm. Günlərin bir günü demək, həm məndən verilişdir, evləndirmə verilişdir, həm də Zahur Baxışəliyəmi verilişdir, evləndirmə verilişdir. Yanmədim məlum, oturum evdə, o yana çevirir, bu yana çevirir. Demək, bir yetim qız onun verilişindədir. Məndə olan qız amma yetim deyil də, amma atası da vardı, belə özlərinə görə belə imkanlar da vardı. Yanmədim məlum, zəng edib ki, ay Elgiz. Bəs mən o qızın toyunda iştirak eləmək istəyirəm, başına dönərəm, yoldaşım da mənə dönə-dönə tapşırıb, biz orada iştirak eləyək, dedim mənim gözüm üstə. Hələ o arada qızın nişanı falan olmuşdu, zəng eləmişəm Niyaməddin müəllimə, Niyaməddin müəllim, bəs toydu gəlin, qəşək geyinib, davul geyinib, bütün toy aparıb bir kişi. Dahi Niyaməddin müəllim bir əl qatıb özünə, gəlir, gedir, gəlini öpür, bəy öpür, nəsə belə. Səhər açılıb, Niyaməddin müəllim oturub yenə televizor qalında, görür qız ağlayır. Aa, belə baxdı, bu zəng girib, ay Elgiz, bədünən biz bu toy oldu, bu qız yenə ağlayır. Deyirəm, ay Niyaməddin müəllim, siz səhv salmışsınız, ey yaqın. Amma bu qız o qız deyir. 500 manatda pul salmışdı, bir də nəsə hədiyə gətirmişdi, yadıma gəlir. Qəşək bağlı hədiyə gətirmişdi, 500 manatda pul. Belə deyir, vay, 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 vay. Can, Allah sizə can sağlığı versin, onlar çox xoşbəxt yaşayırlar. O sizin işiniz idi, ayrılmayıblar, 3 uşaqları var. Özlə mən qıza dedim ki, indi bilmirəm. Dedim, oğlun olsa adının birini Niyaməddin qoy. Çünki o kişi çox əziyyət çəkdi sizin toyumuzda. Canım, belə işlərimiz çox olub bizim. Diana, indi nə yaxşı ki, sən gəldin bizim verilişimizə. Və nə yaxşı ki, bizim verilişimizdə çox dəyərli bir insan bizim artıq ailəmizin üzvüdür. Təbii ki, söhbət Türkər xanımdan gedir. Türkər Əliyeva, iki saylı mediasiya təşkilatının üzvüdür, mediatordur və o çox belə həvəslə, nətər deyərlər, çox böyük ruh yüksəliyindən bu işə qol qoydu və mən sizə deyim, bizimki işıqlandırmaq idi bizim işimizdə, belə verilişimizdə, amma bundan sonraki mərhələləri siz həyata keçirdiniz. Mən sizə xüsus təşəkkürümü bildirirəm. Bir ailənin, deyəsən, biz birləşməsinə az qalıb. Bəli, səbəb olacaq və görüntülər gətirilir. Oğlanı vermirsiniz, oğlan gəldi şəhərə. Bəli. Gəldi və görüş, Türkər xanımın təşkilatçılığı ilə görüş keçirildi. Bunlar üz-üzə oturdular, söhbətlərini elədilər və müəyyən məsələləri müzakirə elədilər və nəticə? Yaxşı olacaq. İnşallah yaxşı. Bəlkə də toy oldu. Bəlkə də toy oldu. Alqışlar. Gözəl alqışlar gəlsiniz. Mən təşəkkür bildirirəm sizə. Və burdan da Nəriman atasına Allahdan can sağlığı diləyirəm. Həqiqətən də dünən çox pis vəziyyətdə idi, davleniyə problemi olduğuna görə.
gələ bilmədi bu günlərimən. Axşam qayıdacaq Tozdan inşallah. Və ona görə Allahdan şəfa diləyirəm ki, ayağa dursun ki, biz bəzi məsələləri həll eləyə bilək. Allah sizə can sağlığı versin. Diyamə, mikrofon götür, razı qaldın bizdən. Ana ilə danışırız, ana. Bəli. Heç inana bilirdin ki, belə bir barışıq ola bilər, nəsələrsə ola bilər? Xeyr. Bu ana yenə aran qatır, hə? Sən də dönən özünlə, səni əsəbləşdirib dönən. Bir damcı, bir damcı. Bir damcı yox, düzünü deyin. Mən ona demişəm. Özdə and içmişəm ona. Vəli, bilirəm. Mən ona and içmişəm. O mənim əlimdən qutarmayacaq. Dünən onu sakitləşdirdim. Nə istəyir bu lan canımdan o? Heç nə, deyir ki, hər bir şey tez-tez olsun. Amma başa düşmür ki, 3 aydır ki bu problem var, bir gün içində həll olunmur. Ona görə bir az bizə səbir eləməlidir, bir az bizə güvənməlidir ki, biz bu işi eləyə bilək. Çox qarışır, müdaxilə eləyir. Bu nə üçün tələsir? Yaxşı sualdır, nəyə tələsir? Məsələn, tələsir ki, bir az bunlar tez barışsınlar, uşağın böyüməyini, doğuşuna az qalıb və s. Uşağın doğuşudur, Ülvə xalını taxtıracaq, bu da bizim çox dəyəli gibi olur. Mən də deyirəm ki, hər şey 3 ayın içindədir ki, bu sosial şəbəkələri düşüb. Biz sən gözləyə bilmirsən, bir elə, o da mənə dünən söz verdi ki, ta qarışmıram. Ciyana sizin qızınız, Nərman da oğlunuz. Dedim, bırax mənə ver və gəlmə. Siz ona tapşırın ki, Əli Mirəliv... Gəlmə, qoymayın onu bura. Gəlmə. Deyin ona ki, Əli Mirəliv deyir ki, gəlib qalmaya salaram oynamaq. Gəlsin, deyin, tamaşaçılar arasında otursun. Qarışmasın. Əlbəttə qarışmasın. Başdan o bulandı. Keçən dəfə mən də dedim ki, bir qədər aralı, bir qədər məsafə saxlı. Oğlan da yaxşı oğlandı. Çox yaxşı oğlandı. Ona görə qız barışacaqlar. Sən ürəyimi quzu kəsərəm elə. Can, qurban olaram sənə. Bir dənə söz deyim sənə. Belə narahat oluram deməyən dədə. Gözəl göyçək qızsan, sənə kim Diana adını qoyub? Diana, Maykul. Diana gözəl adı. Gözəl adı. Qəşət yox da, Fatma, Ayşə də qoyulur. Diana gözəl qadındır. Milli, milli. O İngiltərənin kraliçəsi. Bilirəm, ey gözəl qadın. Allah rəhmət eləsin. Kamilla, belə xarici adlar. İkram mənim, bəlkə səhv deyirəm, daxil olun. Artıq deyirəm, bu... Mənə bax, sənin adını İlhamə, İlhamə Quliyevan, rəhmətliyin şərəfinə qoyulur. Bəli, haradan bildiniz? Bilmədiyiniz şey yox deyə, mənim əndən yaxşı... Arxivdir, daha arxivdir. Arxivdir, deyirsən. Arxiv. Mən dövlət televiziyasının əməkdaşı olmuşam. Bir dəqiq, üzr istəyir, qısa... Bax, şəkilimizə gətirdi. O gün dünən bütün günə ondan danışmış. Allah ona rəhmət eləsin. Allah ona rəhmət eləsin. İndi bu İlhamə xanımla bağlı bir məsələ olacaq. Sən bu verilişdə iştirak eləyərsən. Çünki onun adını sənə qoyublarsa, sən elə onun rəhmətli hüquqlarını burada qoruyarsan. Bir hadisə baş verib, biz həftənin üçüncü günü bu məsələyə toxunacaq. Çox ciddi məsələdir. Çox ciddi məsələdir. Və bir nəfər gəlib bizim verilişimizə, təşəkkür üçün gəlib, görək kimin üçün gəlib, xanımdır, bəyəfəndidir, kimdir gəlsin. Gəlin zəhmət olmasa, bu xanım demək Elşad Rızayevə təşəkkür üçün gəlib. Salam, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Götür mikrofonu, zəhmət olmasa. Top Buş gəlib bir dərə. Salam, hər vaxtınız xeyir. Siz ki, balaca uşaqların ağzını bağlamaq olmur ki, başlayırlar, topuş, topuş. Belə sözlər deyirlər sizə uşaqlar. Əvvəllər deyirdilər. Neçə yaşınız var? 42. Hərəsə 140. 1 kilo çıxdırıq, 139. Tanımadıq. Belə, alqış var. ...139 kiloqram çəkidə biz qəbul edirik Mətanət xanımı. İndi maşallah. Bu Mətanətlər hamısı gözəlləşə-gözəlləşə gedir. İskəndərli, sən... Çox sağ olun. Doktoruma sağ olun. Təşəkkür edirəm. Nə qədər getdi çəki? 80 kilo düşmüşəm. 80 kiloqram getdi. 60 kilo getdi. Qolu filan nə yaxşı deyə qadınlıyır. Bu 80 kilo çəki verən qadın gələk qolu uzadı belə də bir balaca sallansın. 80 kilo düşmüşsən, 60 kilo. Danışacaqsın, geyin içəcəkdir, fariyyəsi qəmələtlərə eləyə baxırsın. Döş bilmirəm, ala, döş bilmirəm, mən bilmədim ki. Daxil eləmə. Yox, demək istəyirəm, insanın özündə də olmalıdır o nəzər deyərlər. Özünə baxmaq. Baxmaqdan onun əlaqəsi yoxdur. Arıqlayanda deyilsə pis olur da, mən baxırım. 80 kiloqram ət getmək nə deməkdir? 60 kilo gedib, 80 kiloya düşmüşəm yəni. Hə, 80 kiloya düşmüşsə 60 kilo. 60 kilo bilirsən nə qədərdir, əli mənim? Çoxdur, ətsiz çoxdur. 60 kilo, yəni ki, halal olsun. Hər adamın işini bilirəm, o besə atmaq. Onu deyirəm. Mən başa düşürəm, amma gözəl görsəz, hələ yeri var, hələ biraz da.
Valla yerim ağrıyordu. Əziyyət çəkirəm. Bir 5-10 kilo olar. Həkimə nə demək istəyirsiniz? Çox sağ olun, əllərinə sağlıq. Yəni belə xanımlar var mənim kimi ki, oğlu xanımlar. Mən çoxdan əziyyət çəkirəm. Dizlərim ağrıyırdı, iş tapa bilmirdim ümumiyyətlə. Yəni biraz evdə problemlər çox olurdu. Ona görə biraz... Təzik də var idi yəni? Yox, çox. Məndə xəstəliklər əksəriyyəti var idi. Ağrı-ağrı gəzərdiniz. Şəkər yoxdur? Şəkərə yox, hələ ki yoxdur. Şükür, şükür. Yaxşı ki, vaxtında gəldiniz. Bəli, yaxşı ki, doktora gördüm. Doktora çox görmüşəm, televizyonu izləyirdim. Biraz tərəddüd eləyirdim, çünki bəzi şeylər var idi ki, ay, adam pis olur, əməliyyatlardan sonra fəsadlar qalır. Amma əsla. O, bu çətin məsələdir. Amma əsla hələ bir şeylər yoxdur. Mən çox qımraxam, çox yaxşıyam. Çox dəqiq. Mən indi yəni ki, Elşad bəy bizim verilişimizdədir dediyinə görə demirəm. Mən tamaşaçılara, kökü olan, aşırı kökü olan vətəndaşlarımıza demək istəyirəm ki, hər adama bu əməliyyatı həvalə eləməyin. And olsun Allaha. Bəli, mənə doktor araşdırmışdır. O adam elə sərraf olmalıdır, elə gözəl dəqiqliyi ilə o işi həyata keçirməlidir. İndi Elşad müəllim bizim verilişimizdədir. Mən məcburam yəni ki, bunu deyim ki, bu məsələdə Elşad Rızayev maşallah neçə ildir bu əməliyyatları eləyir. Hələ bizim bir dənə də olsun narazı qalan bizim pasiyentimiz olmayıb. Ona görə də bu kişi gözü yumma eləyir artıq. Gözünü yumur, babəli, o qədər peşəkardır. Həm ölkəmizdə, həm ölkə daxilində, xarici ölkələr. Qazaxıstana gedəcəyi artıq. Bəli, Qazaxıstana gedəcəyi. Və bütün bunlar Səhiyyə Nazirliyi tərəfindən təsdiq olunur. Məsələn, Azərbaycandan bir həkim mən sizə deyim açığını. Gedib xarici ölkədə əməliyyat eləyə bilməz. Onu Səhiyyə Nazirliyi həmin ölkənin. Səhiyyə Nazirliyi ona sertifikat verir, icazə verir. Və bu kişi də bunun əməliyyatları, onun peşəkarlığı artıq Rusiya Səhiyyə Nazirliyi ona icazə verib. Gürcüstan Səhiyyə Nazirliyi, Türkiyə. İndi də Qazaxıstana gedirik. Geri gəlmişkən Qazaxıstanda olan Azərbaycanlı Moskva və Qazaxıstan yox. 1-5 dekabr arası Moskvadayıq inşallah əməliyyatlarımızı eləyəcəyik. 7-10 noyabr arası da Qazaxıstanda, Almatı şəhərində əməliyyatlarımızı eləyəcək. Maşallah, halal olsun. Və Naxçıvana da gedəcəksiniz, deyəsən? Bəli, Naxçıvana da gələnlər gedəcək, amma tam tarixi açıqlayacaq, deyəcək. Xəstə haqqında qısa məlumat vermək istəyirəm. Əslində, artıq xəstə deyil. Çünki köçlük bir xəstəlikdir. 140 kiloda olmaq bir xəstəlikdir. Deməli, biz 10 ay əvvəl əməliyyatı aldıq Mətanət xanımı və 10 ay içərisində 60 kilo çəki atdı. Demək olar ki, ideal çəkisinə artıq yaxınlaşır və bir ilin tamamında bu çək atma tamamilə formalaşmış olur. Bir şeyə diqqət çəkmək istəyirəm. Deməli, bu hamının həyatında olur. 5 kilo çəki atanda görürsünüz ki, harasa biraz sallandı, ya qol və ya qarına sallanma oldu. Amma 60 kilo çəki atıb, heç bir sallanma, sarıqma yoxdur. Bəli, sadəcə bədəndəki artıq piylər gedib, əzələ toxuması və digər toxumalar qorunduğuna görə, deməli, tam demək olar ki, sağlam şəkildə görünür, aralayıb, tam sağlam şəkildə görünür. Bu da bizim işimizin bir sirridir, belə deyim. Və... Bizim çox qohumlar, tanışlar da əməliyyat edib. Əməliyyat bir cərrah üçün nə qədər önəmlidirsə, əməliyyat sonrası baxım o qədər ondan da çox önəmlidir. Və Elşad doktora məxsus xüsusi protokol var ki, mən bunu şəxsən bilirəm. Əməliyyat sonrası xəstədə... Mənə bax, 10 dünyayı sən gətirməmsən? Bəli. Alqışla. Bizim əsirlər elə hamısı... Bir-birlərinə müraciət edilə, bu çox gözəldir. Fidan qızımızın artıq 11 yaşı var. Düzdə 11 il əvvəl mən olmuşam doğma kimi. Ülvəyə xanımla biz Cərrah Paşada eyni vaxtda oxumuşuq. Türkiyədə. Bəli, o ginekologiyada idi, mən cərrahiyyədə idim. Maşallah. Cərrah Paşa Tibb Fakültəsində. Çox təşəkkürlər Türkiyə Respublikasında ki, belə həkimlər onlar yetişdirlər. Halal olsun onlara, valla. Bizimkilər də halal olsun ki, öz biliklərinə gedirlər, girirlər, orada oxuyurlar. Mütəxəssis kimi qayıdıb gəlirlər. Orada qalanları hərdən mən qınıyıram. Deyirəm ki, axı siz Türkiyədə var yaxşı həkimlər. Siz orada niyə qalırsınız? Gəlin burada ölkəmizdə çalışın da. Buyurun. Və xanımın gözəlliyi də Elşad doktorun xüsusi protokollarına bağlıdır təbii ki. Mən onu qeyd eləmək istədim. Və təşəkkür edirəm öz yaxınlarım tərəfindən ona. İndirim, bax xanımlar, kök bəylər və xanımlar. İndirim elan edirik bugündən. Çünki çox müraciətlər olur. Bəzi vətəndaşlar deyirlər ki, biz gücümüz çatmır filan. Ona görə də doktorumuz, mən də xahiş elədim ondan. Bəli, endirimlərimiz də başladı. Bəli, çox müraciətlər olur. Həqiqətən də bu əməliyyat, əgiz onu vurgulamaq istəyirəm ki, gələ bilmirlər. Niyə çox bahalıdır? 5-6 min maaş civarında da az pul deyil. Söz yox ki, xaricdən xəstələrimiz gəlirdi Avropada. Avropada 30 min eurodur. 30 min, 20 min eurodur. Söz yox. Çünki oradakı cərrah Çırmanalıb bu əməliyyətə girmək üçün deyil, mən 5 min avrodan az qazansam, girmərəm bu əməliyyatı. Elə bir həssas əməliyyatdır. Amma təbii ki, biz burada əlimizdən gələn köməkliyi göstəririk. Buna rağmen yenə də əməliyyatımıza endirimlər eləmişik.
müraciət edib gələ bilərlər. Çox gözəl. Yazın doktorun nömrəsini. 055-506-30-30 055-506-30-30 Mətəl xan qısa bir şey demək istəyir. Elmlərdə yerləşir, Olimp Hospital. Buyurun. Deməli, doktor bizə əməliyyat eləyəndə, nəinki əməliyyat eləyib, yəni onunla qutarmırdı. Biz hər gün danışırıq telefonla, bu neçə ay ərzində. Hər gün açıq duymuşsun Azərbaycanızın qalqa. Hesab verir. Hesab verir də, yəni. Bir də ki, mən kimi köy xanımlar utanmasınlar, çəkinməsinlər, yəni bir fəsadı yoxdur, gəlsinlər. Mən yalnız qara geyinir və mən rəngli dünyama qayıtıram, indi inşallah hər şey yaxşı olar. Mən iş tapa bilmirdim, əsası o idi. Mən ağrılayandan sonra, mən işə də işləyirəm, indi işdən icazə alıb gəlmişəm bura. Yəni, hamı gəlsin, doktor sağ olsun, qorxmasınlar. Almışlar doktorumuzu. Oldu, çox sağ olun. Təşəkkür edin sizə də, buyurun. O, Barış Türkiyə xanım getdi. Hə, işə getdi, eləmi? Eliyiz, bir dənə söz var, burada danışdı, arıqlamaqlar, mənim yadıma Niyan da bilir də, tanıyır o. Reyhan Müslümova, yanına gəlir. O yazıb görsün. Reyhan Müslümova, mənim yaxın dostum idi, şəkəri vardı. Getdi, özünü qoydu əməliyyat. Maşı həkimlərinə düşdü. Hə, mən də dedim... Amma deyir ki, həkim... Yox, ona xəbərdarlıq eləmişdir. Həkim deyir ki, ona xəbərdarlıq eləmiyir. Mən demişdim, yox, həkim... Eləmiyirdim, bu adam şəkərin ən ağır formasını əziyyət çəkir. Yox, o da icazəsi. Həkim mənə dedi ki, Əli müəllim, dedim, mən həkimə sual verdim, Reyhanın xəbəri yoxdur, indi asıram bu söhbəti. Mən yaxın idim, mən orada idim. Həkimlə danışdım, qeyd etdi ki, mən boynuma götürmürəm. Bu şəkəri var, bu hələ stolda qala bilər. Yəni, operasiya... O nə vacib idi o rəhmətliyi, o risk elədi? Ay, yox, gözəl göçək, sənə idi? Kök idi, həm də o Dəli Kür filmində də gözəl aktrisa idi, Rus əhmətliyi sevdiyib. Nəyə görə peşman elədi? Bizim hamımızı peşman elədi. Bizim toylarımızda həmişə Reyhan xanım idi, efirimizdə. O köklük ona da yaraşırdı. Çox yaraşırdı. Həm də hündürboy idi Reyhan xanım. Heyf onunla. Bizi zaman dəyişdi, artıq səhnə kök insanları sevmir. Biz gördüyümüz ev uşaqlıq dövründür. Bu bir, o bariyatik deyildi, qarışdırmayın ha. Ona, o estetik idi. Bu bariyatik deyil, o mədə kimi deyil. O elətdirdi, pi qatlarını buradan götürürdü qarından. Bu arada bir şey deyim, bədən şəkilləndirmə var, ayrı bir şeydir, liposaksiya deyilir, pilərin çəkilməsi. Bu ayrı bir əməliyyətdir. Mədə kistimə var, bu ayrı bir əməliyyətdir. Başqa-başqa əməliyyətlərdir. Və sən gəl, sən, bayaqdan ağlayırsan sən. Hə, zəhmət olmasın, gəl sən. Əyləş, mikrofon götür. Nədir sənin dərdin? Heç bir əməliyyət. İşləyirəm. Hə, işləyir. Salamlayıram sizin. İşləyir. Salamlayıram sizi, Elgiz müəllim. Bəli. Sizdən kömək istəməyə gəlmişəm. Xəstəyəm özüm. 10 ildir yoldaşım, birinci yoldaşım əhətib qaçıb. Uşaq böyünümdə, kailə olanda. Ağlama, ağlama, gələr, qeydər. Deyən daha əl imkan verir. Ay xanım, başına dönərəm. Sən ikizə bir də ailə qurmuşsan? Yox, indi yoldaşım var, amma birinci. Xəstəyəm indi ona baxa bilmirəm. Sən qulaq asayı, sən birinci, ikinci ailə getmirsən. Birincinin yaxasına nə yapışırsan ki? Yox, indi xəstəyəm, ondan ayrılmışam. İkinci ərin ona baxsın sənə də. Xəstəyəm, mən baxa bilmirəm bax ona. Mən xəstəyəm, xəstəliyə tutulmuşam. Əlimə baxa bilmirsən? Yox, xəstəyəm mən. Birinci ərin deyəcək, gözümün ikisi də birdən aydın. Yox, mən onu oğa baxmağa görə çağırmıram, mən uşağa görə çağırıram. Hə, uşağa görə, uşağa baxsın. Hə, uşağı var, 10 yaşında uşağı var. İndi yada düşdü bu neçə ildə? Yox, tapa bilmirəm onu, Elgiz müəllim. 10 ildə tapmamışsın. Tapa bilmirəm, axtarıram, tapa bilmirəm. Heç onu manın yadına bizitdirib. Nigahın var? Yox idi, yox. Hə, dedilə. Atdı, qaçdı mənim. Elə acığım tutur belə. Özü də jurnalist işdir, Elgiz müəllim. Qəlbim uyanır, yazığım gəlir. Elgiz müəllim. Ay, Məltəm, nə 6 ay. 6 ay yaşadır. 6 ay yaşadır. 6 ay yaşadım. Mən qoydu hamilə. Sən ərin deyil ki o. Uşağın atasıdır. İndi mən uşağı saxlaya bilmirəm. Sən ailə deyə bilmirsən də. Biz çox üzr istəyirəm ki, bizi buna ailə. Yox, Niyamədin müəllim. 6 ay gedim, hə? Nikah yoxdur da ortada, faks yox, nikah yoxdur. Nikah müəllim, nikah olmayan adama demək olar. 6 ay, 5 ay, 3 ay. 6 ay yox, belə 6 ay olsun. Özdə ki, üstündən də zalim oğlun qızı 10 il keçir. Sən ona necə sübut edirsən? Bu deyəcək ki, biz deyəcək, salam əleyküm, əleyküm əsəlam, yanında 10 yaşında oğlanla qapını dörsünüz, kişi də baxacaq, səni tanımayacaq. 10 il bundan qabaq işi, mən də tanımaram. Niyə, lap 20 il keçsin, alimentini versin, tələb eləsin. 10 yaşı olubda, 10 yaşı olubda. Adama gev demək lazımdır ki, bu uşaq sənin uşağındır. Yox, şəkili var mənim. Güneydi də, sən 10 il otur, gözlə, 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 10 ildən sonra uşağı da götür, tutaq ki, mən də götürdüm səni.
Uşaq üçümüz getmişik qapını döyürük. Oğlan da açıb salam verir, yaşlı adamdır. Deyəcək ki, bəs bu sənin oğlundur. O nə deyəcək? Deyəcək qapını bağlayıb burdan elə gedir ki. Sən bizi axtarmadın, biz səni axtardıq. Sən gəlib sənə nə edəyəsən? Mən axtarıram, o tapa bilmirəm. Yox, onu deyirəm. Mən axtarıram. Ay xanım, bir ildir ailə sən demək bir insan ərə gedəndə onun ailəsinin bir qapısını, bir qardaşının qapısını öyrənməz. Sən nətər ərə getmirsən? Mən tanış var idi çoğulardan, Saadət. Ha. Jurnalist, o da burada jurnalist olub. Kim, yoldaşın? Yox. Kız jurnalist olur. Hə, hə, o da jurnalist idi, o bursa da jurnalist idi. Onu da ərə gedirəm, belə ağız dolusu deyirsən ərə gedir, o ərə getmək sayılmır. İndi biz onun adını çəkirik, siz deyirsiniz ki, uşağım ondandır, bu belə həssas məsələdir. Hə, şəkli var, evdən oturub, diyər məndən deyil. Televiziya, başqa şeydir, adam deyər ki, diyər məndən deyil. Ay Məltəm, nə sübut eləyəcəksən, necə sübut eləyəcəksən? Şəkil də var məndə. Kimin şəkili var? İndi Məltəm, sənin bizdən istədiyin nədir? Mən sizdən istəyirəm ki, mən həkim şeyliyim, mən sağ alım, öz balamı saxlayım. Bək bu yandan deyirsən ki, bu ərim... Həm də o da tapılsın, mənə alım et ödəsin. Mən bir nəfər yadıma gəlir, indi siz adını da çəkdiniz vətəndaşın. Bir bəhkər adında bir jurnalist adamın bir dəfə də bir qadın şikayətə gəldi, bizə bildirdi ki, mən o kişidən hamiləyəm, mənə yaxın durmur. İndi biz araşdıracaq, bu həmin adamdır yoxsa yox. Yəni, bu artıq ikinci dəfədir ki, bir xanım gəlir bizə bildirir ki, bəs Bəxtiyar adında adam, o adam sonra gəldi nəşriyyətə, hə, könül? Yadıma gəlir, gəldi bura, dedi ki, o özü gəldi, biz danışdıq, deyəsən, onlar sonradan razılığa gəldilər, o deyəsən, kişinin də ailəsi olduğuna görə biz müəyyən məsələlərdə, təbii ki, orada tərdiyərlər, onların dediyi kimi hərəkət elədim, amma sonu yaxşı sonluqla bitdi, o uşaqlara aliment vermək. Deyirəm, o imkanlıydı da, o aliment vermək üçün bu deyirəm. İndi eyni adda adam, yenə də siz deyirsiniz, jurnalistdir, nə bilim, işləyib, adlarını da çəkdiniz bayaq reklam arasında, mən şübhələnirəm indi. Arıqdır, balaca arıq adamdır. Siz tanıyırsınız? Balaca boyulub, hə, balaca boyulub. Arıq adam, varınızdır. Hə, varınızdır. Akəm mənim, bu indi xanım 10 ildən sonra bu adamı istəyir tapsın. 10 il müddətində deyir, mən ancaq axtarırdım onu, tapa bilmirdim. Bu nə qədər realdır və biz neyiniyə bilər hüquqi baxımdan? 10 ildən sonra gedək deyək ki, sənin filan adamla filan uşağın var. Bu realı vəqs etdirir. Əlbəttə ağla batan deyil. Bu özü, mən baxıram hərəkətinə də, o evlənəndə də bunun nikahı bağlanmayıbdır. Yəni, hər şey pintidir bu. İndi təzə ərə gedib, ondan da nikahı yoxdur. Ondan da yox. Zaksın var onun. Ondan varındır. Bəli, rəsmiyə gəl. Allatma bizi. Yox, var, var. Neçəncə olur? Üçüncəyi? Yox. Yox, yaxşı. Demək, xanım, neçə yaşı var bu kişinin ikinci həyatı? O sadəcə bizə köməkli idi, amma mənlə zaksı kəstirdi. İndi bu necə olur? Necə kömək elədi mənə? O da pintidir, görürsən? Niyə qəbul eləmirsiniz ki, həyat yoldaşı kimi? Rəsmi nikahınız var da. Mən qəbul eləməmişəm də onu. Bəs qəbul eləmədiyin adamla niyə nikaha getmirsən? O dedi ki, mənim evimin yadın yarısı, mən sənə verirəm də, başqasına vermirəm. Uşağı yoxdur, ailəsi? Oğulluğu var, o da pisdir. Həyat yoldaşı var? Nətər? Həyat yoldaşı var? Oğulluğunun? Həyat yoldaşı var, kişinin özünün? Yox, Ölə bir yerdə sizi nə mani olur ki, yaşama, nikahın da var? Yaşayıram, onunla yaşayıram. Amma mən indi xəstəliyə tutulmuşam, baxa bilmirəm də, gözüm çatmıyor, baxa bilmirəm. O kişiyə? Hə, baxa bilmirəm. Kişi xəstədir? Mən xəstəyəm. Yaşlıdır, yaşlıdır. Kişi yaşlıdır? Kişi yaşlıdır, hə. Neçə yaşı var? Belə, var da, bir dəqiq bilmirəm. 70 olan. Yaşını da bilmirsən, rəhmətliyin qız, ərə getmirsən. Ay, əlməli, mən savadım yoxdur. Az savad lazımdır, parmaq hesabı bilirsən. 60-di, 65-di, 70-di. 75 ya da olar. 75, yaxşı da. Onda evə görə getmirsən də, hə? Yox, ey, bacı, o mənə köməkli eləyir. İmkansız eləyir. Sən atalıq eləyir, deyirsən. İlhamı xan, bir dəqiqə, indi gəl reallı gözümüzün qarşısına gətirək. Bu yazığın çarəsi yoxdur.
Kömək eləyir də mən. Bu adamın çarəsi yox. Ay, çarəsi. Ay, çox üzr istəyirəm. Çarəsi yoxdur, var. Bu adam rəsmi nigaha girib Arsan. İnkar eləyir. Sən kim qınıyır ki, özün şəxsi istəyindir. 70 yaşında kişini ailə qurmaq bu sənin istəyindir, 75 olsun. Deyirsən ki, mən qəbul eləmirəm. Rəsmi nigaha girmirsən, qəbul eləmirsən. Burada nə var ki, niyə gizlədirsən yəni? Qəbul eləmirəm demirəm. Deyirəm ki, bizə köməkli eləyir də pərvanə. Ay bala, o sənin ərindir, nə köməkli eləyir? Ərindir, ərin, rəsmi ərindir. Yox, o demək istəmir. O deyir ki, mənə 6 ay yaşadıq və ər deyirsən, bu bodi kişi ərdir. Ay Pərvanə xanım, o deyir ki, məni sağaldın. Gəlib ki, müalicə eləyin məni ki, mən O kişiyə də baxa bilməyəm. Bu birinci, bir dəqiqə üzr istəyirəm. İndi deyir bunu. Bu birinci bizə ərizə yazmışdı ki, 10 il bundan qabaq adam məni aldadı, qaçıb, xahiş edib mənə kömək edib. Xəstəlik söhbətini indi çıxartdı. Bəli, bəli. Yo, mən bir əlində 2 kilo qarpız su. Bu gün bildim də, bu gün. Ruslan müəllimə dedim ki, axırda mən xəstəliyə gəlmişim. Ruslan, nə üçün mənə bu gün dedin ki, mən, yəni ki, indi sən konkret sənin üçün prioritet Xəstəliyindən müalicə olmaqdır, yoxsa kişini tapmaqdır bu kişinin? Xəstəliyindən əsas müalicə olmaq. Hə, onda əli üzülsən onda. Deyirəm ki, faktım var bu adamla sənin nigahla bağlı da, qeyri-rəsmi yaşamız nəsə, dil şəkli var məndə. Yəni demək istəyirəm ki, o sözümü, yəni bu hər şey pintidir bunun da. Bu qadının bir siması olar. Biz görmüşük ki, arvad anlayışı, arvad deyəndə, həyat yoldaşı, ömür gün yoldaşı deyəndə, Onun bir qiyafəsi olar, onun bir görkəmi olar, xarici görünüşü olar, ondan sonra danışığı olar. Hər şeyi unutmuşuq, arvatlığın da atributları unudulub, həyat yoldaşının da. Xanım, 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 ömründə hər şeyi biz xalq bəzi şeyləri unutmuşuq. Tamamilə o gün, deməli, dünən biz kəmitədə toyda idik, görürəm ki, deyir ki, plov gətirirlər, plov. Plov belə... Balaca salfetkanı zadı ki, belə büküb, belə qoyarsan ha. Görürəm ki, mən də gözləyirəm ki, plov gələcək, plov yəni. Gəlmişəm, Sevda xanıma deyirəm ki, plov gəlib, deyirəm, baxıram ki, plov yoxdur. Nə qarası var, nə plov var. Deyirəm, az bə, hanı plov, deyir, bu deyir. Baxıram ki, boşqabın içərisində yuxaya, yəni pükülü belə bir balaca and olsun Allaha deyirəm ha. Kağıt, baba, bu boyda belə bir şey, deyir, bu... Sevda da onun içinə açıb, gör ki, içində düyü də yoxdur. Nədirsə belə bir şeydir. Deyirəm, axı, sizin nə deyim bir başınıza daş düşməsin. Hər şeyi məhv eləmişsiniz. Plov kimi yeməyimizi. Bəli. 15-20 cürə plovunu. Plovu nə günə qoyublar. Bəli, bəli, doğrudur. Hə, belə bir şey ki, bu plovdur. İndi plovun bu qadınla nə edəsin? İndi bu qadında. Qazanc nami nə görür? Hə, indi bu qadında. Nə görürdüm, ay məlum. Niyə elə deyirsin? İndi mən onu deyirəm. Bu gəlir bundan keçir. Deyirsən, ay, yenə demək istəyirəm ki, qadının bir qadınlığı olar. Savadı yoxdur, da onu yazın. Geyimi olar. Səliqə səhmanı olar. Xarici görünüş olar. Səliqəsi olar. Sahmanı olar. Valla, ona bir əz gəzdirsə, dünya gözəl olar. Hətta hamı kim gəzdirsin? Nə elə bizim kər qız gəzdirsin? Heç bahalı giyim giyinmə. Elə qadınlar var, 20-30 manatlıq paltar giyinirlər. Elə gözəl görünürlər. Elə qadınlar var, İkram müəllim, 23-24 yaşı var. Qədirəm çəklişə çağırır, gəl bura, gəl bura, İlham, İlham. Geçmişə, inan, evə girmək olur, bir deyikə. Evdə nüfunət iyi gəlir. Anası ölmüş getməlidir. Nə pudrası var, nə kraskası var. Bunları da qoyuram. Bir səhər çıxanda başımızı bir yiyin da, şampunla, balzamla. Ay, bala bir dezodorantdan vurun, duxudan vurun. Yanın və yaxud da gəlirəm ictimai nəqliyyatdan, ağızdan biri gəlir, fəlakət. Soğudalı suyla, bəlkə sən ayıram, hər şey unudulur, yaxalamaq olar da. Bir dənə alma yi, bir dənə saqqız çıxı, biabırçılıqdır yi. Düzdür, düzdür. Yanından keçir üfunətdir, faciədir, başını götürüb hara qaçasan bilmirəsə. 10 ildir dayanıbdır bu, indi bilinmir ki 10 il neyindir. İndi təzə son o ki 70 neçə yaşında kişiyə gedir. 75 yaşında. İndi nə qərar Ayikram müəllim, buna biz deyəcək ki, mənim ürəyim ağrıyır. O deyir ki, yəni həkim verin, onun malicə eləsin. Nədən şikayətin nədir? Mən sinir, hara gedəm, mən sinir deyirlər. Sinir, Nailə xanım, götürək Nailə xanım, nevrolojidir yaqın. Bəli, götürək. Qəbul edirik sən, Məhətəm. Əsəbdən stresdən oldu, elə o qədər stres yad keçirdim, ondan oldu. Oğlan da ki, o adam uşağın atası da ki, nə bilim, valla. Həsənova Bəxtiyar Məhməd Rəhimov. Həsənova yox, Həsənov, ov. Qadınlaşdırma, kişi V-dır axırı. İndi biz Bəxtiyar, bax, indi qadındır, gəlib canlı efirdir. Qızı da aşağıda, qızı var, özü də aşağıda. Siz ondan habilə qalmışsınız. Yəni, mən demək istəyirəm ki, bu onun sözüdür. Biz istəsəz, yazın, öz haqqına məlumat verin, bir görüşəyə araşdıraq. Uşaq oğlandı yoxsa qız? Qızdır. Hə, sizin bir qızınız var, qadın iddia edir ki, sizin
ondan bir kızınız var. Bilmirəm bu xəbər sizi sevindirəcək. Əşəs xəbəri var da deyir, xəbəri var. Xəbəri var. Mən 2 aylıq boyunda üzr istəyirəm hamıdan. Böylərdən. İndi bir dəqiqə. 2 aylıqda qaçıb. Bəlkə uşaq məhv olardı. Qaçmışam deyə, qaçmayıb. Uşaq ölü doğulardı. Onun xəbəri yoxdur ki, artıq 6 neçə yaşında? 10 yaşı var. 10 yaşında. 4 oxuyur. Böyük bir qızın var sənin. İndi bilmirəm bu xəbər səni kədərləndirəcək ya sevindirəcək. Aşı onun nə kədərlənəcək, nə sevinəcək. Onun kim buna deyəcək ki, bu qız sənkidir. Bu deyir 2 aylıq hamilə olanda deyir çıxıb gedibdi. İndi bu düz deyir, yalan deyir. Bəxtiyara kim sübut eləyəcək ki, o onun uşağıdır. Gərək bəxtiyar tapılar. Mən özüm sübut eləyərəm. Gərək bəli, DNK eləyəcəm. Şəkillərlə, xatirələri danışın sən ona. Amma özümü tanımır o. O da var, hə. Mənim həkiməyə də barmaq. İndi müəyyən baxın nevroloji problemlər var ki. Doktor nədir? Buyurun. Baxın müəyyən nevroloji problemlər var ki, burada beynin biokimyası dəyişir. Yəni beynin fəaliyyəti dəyişir. Beynin analiz qabiliyyəti, düşüncəsi, qərar verməsi, planlaması. Baxın suallara adekvat cavab verə bilmir. Ümumiyyətlə bir sual versiniz, başqa bir cavab verir. Bəli. Bəli, düşüncələri dəyişib, normal analiz edə bilmir bu insanın beyni və bu onun özündən asılı deyil. Xarici görkəminə baxırsınız, gözlərində sanki həyat sönüb, özünə baxmır. Dediyiniz kimi saç görkəm, yəni bütün bu cür şeylərə görə insan ad yaxşı. Yox, ağlama. Yaxşı olar inşallah. Daha buna qədər gəlib çıxmısan? Sən indi doktorumuz müalicə eləyəcək. Bu kişidən möhkəm. Valla. Tut, mikrofonla danış. Gəlmişəm ki, mənə kömək eləyəsin. Ha. Yaxşı. Buna qədər gəlib çıxmısan? Bu insanları qınamaq olmaz, müalicə lazım. İndi ondan sonra da indi o gəlib, əgər biz onu qəbul eləmişiksə, Niyan Məddin müəllim, bizim borcumuzdur ki, o məsələlərlə bağlı müəyyən lazım olan şeylər biz həyata keçirək. Normal həyata qayıtsın da. Gəl bura sən, Diana. Gözəl Diana. Səni biz həvalə eləyirik. Gəl dayan burada. Gör də gözəl. Maşallah. Hə, gəldin. Qaynanan da sevinəcək ki, nəhayət ki, gülbə şəkər gəldim gələcək evə. Qucağında da uşaq, yoldaşı da yanında. Xanım bu deyə, bax. Hə, barışıq da burada başlayacaq. Efirdə. Nə bilim, Türkan xanım deyir, Türkan xanım deyir ki, onlara məclis də düzəldəcəm onlar üçün. Biz də nə yaxşı sevinirik. Allah can sağlığı versin. Ürək yandırır. Görürsüz. Bir vətəndaşın həyatı üçün. Saxla da, Məltəm. Çıxış edirəm, quzu kəsim. Başına dönərəm sənin. Demək, sənin çox dəyərli bir həkimə həvalə edirik sənin. Gözəl bir həkimin olacaq sənin. Ülviyyə xanım, sənin bütün doğuşun, bütün doğuşa nəzarət, hamısı həyata keçirəcək, yüksək səviyyədə. Və Ülviyyə xanım çox peşəkar həkimdir. Bunu tamaşaçılar da bilir. Mən nə qədər nümunələr gətirmişəm. Ən ağır xəstələri, ölüm ayağında olan xəstələri bizim bu dəyərli ginekoloq həkim ölümün pəncəsindən alıb xilas eləyir çoxlarını, onları da nə mən bilirəm, nə də o. Və nümunələrimiz də sizin diqqətinizə çatdırılır. Bütün ginekoloji problemlər onun sahəsidir, yox, Ülviyyə xanım? Demək, qadınlarda, məsələn... Hamilələrə nəzarət, hamiləlik təqibi, özəlliklə bizim sadə hamiləliklər deyil, riskli hamiləliklər. Daha ərkən həftədə düşüklər bəzən riskli olur. Uşaqlıq boynuna tikiş serklaj əməliyyatıdır, onları icra eləyirik. Və doğuşa nəzarət, həm cərrahiyyəsi, həm normal doğum. Ginekoloji problemlərdən açıq və qapalı əməliyyatları icra eləyirəm və sonsuzluqla məşğulam. Sonsuzluq da gedərək cəmiyyətdə, toplumda artır. Bir çox səbəbləri var. Mən indi hal-hazırda azalmış yumurta rezervindən bir qısa məlumat vermək istəyirəm ki, azalmış yumurta rezervi bəzən 30 yaş, 20 yaşlarında xanımları, məsələn, ailə planlaması, əgər gec planlaşdırırlarsa, kariyera planları varsa, bunu qanda təyin etmək olar, ultrasəs müayinəsi ilə də. Yəni, azalmış yumurta rezervi yumurtalıqların follikul yetişdirmə qabiliyyətinin azalması ilə hamiləlik nəticələrinin azalmasına da təsir edir və sonsuzluğa gətirib çıxarır. Əgər bunu xanımlar daha öncədən bilirlərsə, 20-25 yaşında evlilik planlanmasında və evləndikdən sonra da uşaq planlanmasını daha da tezləşdirirlər və sonrasında 30 yaşında, 35 yaşın üzərində də sonsuzluqla mübarizə aparmamış olurlar və daha asan da olur yolları.
ki, normal yumurta rezervinde isə bu xanımlarda 35 yaşından sonra problem olur. Və tövsiyə etdiyim xanımlara ailə qurmadan öncə və yaxud yeni ailə qurmuşlar mütləq həkim ginekoloji müayinədən keçməlidirlər. Və Diana xanımı da doğuma qədər bəli, qəbul edirəm. Almışlayaq, nə gözəl. Bax, görürsən, gəldin bizim verilişimizə, nəticələr əldə edirsən. Biz çalışırıq ki, heç kim burada narazı getməsin. Allah sizə can sağlığı versin, doktorumuz. Çox sağ olun. Lüviyyə xanımın telefon nömrəsini gətirin ekranlara, yazın. Kimə güclü mütəxəssis lazımdırsa, ginekologiya ilə bağlı, biz Lüviyyə xanımı sizə təklif edirik. 0-50-773-30-30 0-50-773-30-30 Bakku Medical Plaza'da çalışır doktorumuz. Aksiyalarımız da orada olur. Ha canım? Doğuma qədər də mən onsuz da bəzən bizdə rəsmi nikahlar gec gerçəkləşir. Amma doğuma qədər uşaq üçün, sənədləşmək üçün mütləq rəsmi nikahı gerçəkləşdirmək lazımdır. Biz onu çatdırarıq onu. Bəli, ona kimi çatdırarıq. İndi oğlan da gəlib durən, görüş keçirilib, görüşüblər bir yerdə. Nə gözəl. Sevinirsən? Mikrofon götürün zəhmət olmasa. 18. Sevinirsən? Bəli. Yoldaşın. Çox istəyirsən onu. Qaynanova indi bir də müraciət elədir ki, qaynatın xəstədir kişi. Kişi sevindiyindən xəstələnir. Di görüm, nə demək istəyirsən onlara? Vaqif dayıya şəfa diləyirəm. Ən tezliyi də sağalsın. İnşallah. Bəs qaynanova? O yaxşıdır. Yox, nə demək istəyirsən ki, qaynanova? Elə dedi o sözünü. Dedən ki, qaynan o, sən əllərindən maç eləyirəm. De görək. Zor əlbəl. O da qaynan o, elə dalaq şey eləyirəm. Barış, barış. Adı nədir qaynan o? Nəhayət. Hə? Nəhayət. Nəhayət xanım, gəlin sizə söz demək istəyir, buyurun. O müharibələr, o davalar qaldı artıq keçmişdə. Hə, buyur. Nəhayət xala, sizin əllərinizdə. Xala yox, ana. Gedən kimi. Birinci başlayırsan, qaynanovu çimizdirirsən, saçını yuyursan, əlini, ayağını yuyursan. Bax, sənə tapşırıram. Qaynato çayını gətirirsən, o kişiyə də qulluq edirsən. Elə bir gəlin olacaqsan ki, o evdə onlar da sənin dəyəri və qiymətini bilsinlər. Zəng eləyib mənə, səndən onlar şikayət eləsələr, daha mən bilmirəm daha. Sənə deyirəm. Allah eləsə, qaynan olmasa, arvad yanar. Bəli, ona ki, borcumuzdur. Sağollaşırıq, gözəl nəticələrimiz oldu bu verilişdə də, gözəl xəbərlərimiz oldu. Niyan Məddin müəllim burada olmağı, laf belə bayram oldu. Sabah görüşəcək inşallah, özünüzə yaxşı baxın.